Sinifdə dəstəkləyici mühiti necə yaradırsınız? Dəstəkləyici mühit ilk öncə düşünürəm ki, sağlam psixoloji mühit olmalıdır sinifdə. Yəni, şagird istədiyi sualı müəllimə rahat şəkildə ünvanlamalıdır. Yəni, sinifdə bir növ demokratik üslub olmalıdır. Daha sonra maddi texniki baza olmalıdır ki, istədiyimiz yəni dərsi istədiyimiz resurslarla biz İKT bacarıqlarına əsasən keçə bilək. Yəni düşünürəm ki, həm psixoloji mühit, həm də ki maddi texniki baza sayəsində dəstəkləyici mühiti biz tam əhatə etmiş olarıq. Ay sağ olun, doğrudur. Müəllimə, siz zəhmət olmasa bizə deyə bilərsiniz. Heterogen siniflər nədir, homogen siniflər nədir? Bəlkə eşitmiş olasınız, izah edəcəm. Heterogen və homogen. Qumru müəllimə, xeyr, bu haqda məlumatım yoxdur, çox təəssüf ki. Gəlin deyək, gəlin deyək, ev yoxdur. Bildiyimiz kimi, var heterogen siniflər, var homogen siniflər. Heterogen müxtəlif. Müxtəlif nədir? Məsələn, bizim intellektlərimiz var. Var verbal lingvistik intellekt, məntiqi riyazi intellekt, məkan vizual intellekt. Hansı ki şəxsiyyət tiplərimiz var? Ekstravertlər, introvertlər, ambivert. Belə deyək də, heterogen siniflər də odur ki, burada müxtəlif, müxtəlif olur. Heterogen siniflər müxtəlif cinsli, yəni fərqli-fərqli intelliklərə sahib olan şagirdlər olur. Biri də var hetero müxtəlif, bəli. Biri də var homogen siniflər. Homogen nədir bəs? Homogen eyni, məsələn, orada ya məntiqi riyazi intellektdir, ya verbal intellektə sahibdir, ya ekstravertlərdir, eyni cinsidir. Homogen eyni, heterogen isə müxtəlif cinsidir. Deməli, hansı siniflər var? Heterogen siniflər, homogen siniflər. Heterogen siniflərdə müxtəlif intellektə sahib olur, homogen siniflərdə isə eyni olur. Aydındır könül müəllimə. Bəli, bəli, təşəkkür edirəm Qumru müəllimə. Mən təşəkkür edirəm. Könül müəllimə, bəs zəhmət olmasa mənə deyə bilərsinizmi? Sizcə differensial yanaşma heterogen siniflərdə olar yoxsa homogen siniflərdə? Heterogen, çünki differensial təlim müxtəlif yönümlüdür, yəni ki, o da homogen siniflərə daha uyğun gəlir. Ay, sağ olun. Müəllimə, iş vərəqlərindən istifadə edirsiniz? İş vərəqləri bəli, ən çox qrup işi zamanı biz istifadə edirik. Yəni müxtəlif tapşırıqlar olur orada. Yəni uşaqların maraq dairəsinə uyğun, keçdiyimiz dərsə uyğun olaraq biz onları tətbiq edirik. Ay, sağ olun. İş vərəqlərini hazırlayan zaman xüsusi olaraq nəyə diqqət yetirmək lazımdır? Düşünürəm ki, orada ən önəm verəcəyimiz məqam məqsəddir. Çünki biz 1.45 dəqiqədə məqsədimiz nəyi öyrətməkdirsə, əsasən tapşırığımız da ona yönəlik olmalıdır deyə düşünürəm. O gündəlik planlaşdırmadadır ki, əsasən məqsəd doğru olmalıdır. İş vərəqlərində onun estetikliyinə, belə deyək, onun görünüşünə, sinifin bilik bacarıq səviyyəsinin uyğunluğuna xüsusi şəkildə diqqət yetirmək lazımdır. Bəs anladım. Bəs könül müəllimə, gündəlik planlaşdırmada vacib olaraq nəyə diqqət yetirmək lazımdır? Aha, gündəlik planlaşdırmada da ən vacib məqam məqsədimizdir. Çünki biz 1.45 dəqiqə ərzində, yəni nəyi öyrədəcəyimizi məqsəddən bəlirləyirik. Yəni o çox vacibdir. Ay, sağ olun. Bəs konstruktiv rəy vermə nədir? Konstruktiv rəy, belə deyək də, gələcəyə yönəlikdir, idrakə yönəlikdir, uşağı daha düzgün istiqamətləndirir. Yəni sadəcə bu uşağın şəxsiyyətinə deyil də onun fəaliyyətinə doğru istiqamət verir. Tərif deyil, onun bacarığını biz orada vurğuluyuruq. Onu olmalı, necə deyim, istiqamət veririk bir növ gələcəyə doğru. Bəli, bəli. Ümumilikdə rəy vermək nə deməkdir? Rəy vermək, tərif vermək, qiymət verməkdir? Rəy vermək, qiymət verməkdir. Əsla tərif demək deyil. Və hətta rəyi təkcə müəllim deyil də, şagird də verə bilər. Bəli, onlar doğrudur. Amma rəy vermək, tərif vermək, qiymət vermək demək deyil. Rəy vermək, şagirdin gördüyü iş barəsində, müəllimlər, xahiş edirəm səsi bağlayaq. Şagirdin gördüyü iş barəsində ona istiqamət verməkdir. Və rəylər emosiyalara deyil də idrakə yönəlik olmalıdır, keçmişə deyil də gələcəyə yönəlik olmalıdır. Yəni, rəydə biz şagirdə istiqamət veririk. Aydındır, müəllimə? Bəli, bəli, təşəkkür edirəm, Qumru müəllimə. Mən təşəkkür edirəm. Bu bir
Fəaliyyətinə bir istiqamət verir bu Ay qiymətləndirmə tamam. bilində. Bəli, bəli, qiymət doğru deyil. Yaxşı, Könül müəllimə, şagirdinizə bildiyimiz kimi biz formativ qiymətləndirmədə kəmiyyətdən istifadə etmirik, meyarlardan istifadə edirik. Siz şagirdinizə meyar təqdim etmişsiniz, lakin şagirdiniz sizin təqdim etdiyi meyarı xoşlamır, sizdən qiymət istəyir, kəmiyyətlə qiymət istəyir, rəqəmlə qiymət istəyir. Nə edərsiniz bu halda? Bunun səbəbi nədir ki, meyar olduğu təqdirdə şagird sizdən qiymət istəyir? Nəyə görə? Ola bilər ki, mənim yazdığım meyar, yəni bir o qədər anlaşıqlı deyil ki, uşaq orada başa düşmür və onu qiymət şəklində istəyir ki, bilin ki, yəni mən neçə qiymət almışam, o yöndə istiqamətləndiririm. Yəni, belə bir hal olarsa, yazdığım meyarları daha aydın şəkildə uşağa izah etməyə çalışaram ki, bu nə deməkdir, hansı səviyyəyə daha uyğundur. Yəni uşağı o yazdığımı daha ona aydın şəkildə açandan sonra artıq düşünürəm ki, uşaq burada biləcək ki, nə yönümlü ona qiymət vermişəm və orada artıq məndən kəmiyyəti istəməyəcək. Bəli. Müəllimə, qiymətləndirməni nəyə əsasən aparırıq? Meyara əsasən, meyarlara əsasən. Ay, sağ olun. Meyarı nəyə əsasən müəyyən edirik? Məqsədə əsasən. Məqsədi nəyə əsasən müəyyən edirik? Məqsəddə alt standartda əsasən biz Alt standart nədir? alt standartda əsas standart və məzmun xəttinə görə əsaslanır. Dövlətin təhsil alan, təhsil verən qarşısına qoyduğu minimal Hə, tələbini. minimal tələbə görə belə. Ay, sağ olun. Bəs alt standart harda qeyd olunur? Alt standart cari planlaşdırmada və illik planlaşdırmada yoxsa Ay, sağ olun, ikisində də. Bəs zariyə illikdən hardan baxıb yazırıq? Cariyə biz elə perspektif planlaşdırmadan istifadə edərək yazırıq. Yaxşı. Perspektivi hardan alıb yazırıq bəs? Perspektivi o hazır şəkildə biz alırıq. Yox. Yəqin bilməz Metodik müəllimə. vəsait. Metodik ve fən kurikulumunda. Yəni metodik vəsaitdə baxın. Hardan hara keçid etdik? Yedik qiymətləndirməni nəyə əsasən aparırıq? Qiymətləndirmə meyarlarına. Meyara Ay, sağ olun. Meyarı nəyə əsasən müəyyən edirik? Məqsədə əsasən. Məqsədi hardan alırıq? Alt standartdan. Alt standart nədir? Alt standart dövlətin təhsil alan, təhsil verən qarşısına qoyduğu minimal tələbdir və standartı qətiyyən dəyişmək olmaz, çünki dövlətin qoyduğu tələbdir. Amma əlavələr etmək olar. Bəs alt standartı hardan baxırıq? Dediniz planlaşdırmada doğrudur. Planlaşdırmaya da fən kurikulumundan yazırıq. Yəni metodik vəsaitdən yazırıq. Daha sonra da illik planlaşdırmaya, illik planlaşdırmadan da cari planlaşdırmamıza, gündəlik planlaşdırmaya yazırıq. Aydınırmı Könül müəllimə? Bəli, bəli, qumru Təşəkkür edirəm Könül müəllimə. çox Minnətdaram. sağ Davam olun, mən teşekkür ederim. Bir de edin. qumru Bəli. müəllimə, orada özümü təqdim etmədə, yəni bu sizi qane etdi, yoxsa əlavələr Qane veya burada etdi. çıxmayacaq? Baxın, qane etdi necə? Özünüzü təqdim etmədə uzun-uzun illər deməyin. Qısa şəkildə təhsilinizi aldığınız illəri və balınızı mütləq şəkildə qeyd edin. Onlar sizdən soruşmasın. Bir də görürsünüz filan sertifikatlar, layihələr, uğurlar olub deyin. Amma qısa şəkildə. Mənim üçün dinləmək xoşdur. Amma onlar üçün yorucu ola bilər. Ona görə qısa şəkildə deyin onları. Başqa problem yoxdur. Anladım. Çok teşekkür ederim Mən Qurban təşəkkür edirəm müəllimə, minnətdaram. Yaxşı, Bey. siz sağ olun. Maria müəllimə, bayaq yazışmışdıq, səhv etmirəmsə. Səsim gəlir sizə. Maria müəllimə. Maria müəllimə, səsim gəlir sizə. Yaxşı. Sağ ol. Aça bilmirdim müəllimə. Axşamınız xeyir. Hər Bütün vaxtınız xeyir. müəllimələrə uğurlar arzulayıram. Müsahibədə Təşəkkür hamı edirik. çox olsun. Kameranı aça Buyurun. bilirsinizsə, müəllim, aça bilərsiniz. YouTube-da paylaşım edəcəyik. Əvvəlcədən deyim, indi baxın, necə istəsiniz. Bugün açmak istemedim. Tamam. Buyurun. Müəllimə, Buyurun. siz zəhmət olmasa bizə deyə bilərsinizmi? Oxuyub anlama bacarıqlarını şagirdlərinizdə necə formalaşdırırsınız? Oxuyub anlama bacarıqlarını formalaşdırmaq üçün nə edirsiniz? Oxu bacarıqları, oxu, dinleme ve danışmadan farklı olarak mektep şəraitinde müəllimin ve dersinin kömüğüyle formalaştırırız.
Oxu bacarıqları iki mərhələdə həyata keçiririk. Birinci, oxu texnikasının inkişafı, səli, sürətli oxu. İkinci isə şüurlu oxu, yəni oxuyub anlama. Oxu bacarıqları, deməli, oxuyub anlama bacarıqları formalaşdırarkən, oxu modellərindən səsli oxu, səssiz oxu, növbəli oxu, rollu oxu və s. oxu nümunələrindən istifadə edirik. Bəli, oxu bacarıqlarında oxudan əvvəl şagirddə mövzuya maraq yaratmalıyıq. Oxu zamanı isə şagird məqsədini dərk etməli, oxudan sonra nə edəcəyini bilməlidir. Oxudan sonra isə şagirdin oxuyub qavradığı səviyyəsini müəyyən etmək üçün tapşırıqlar yerinə yetirməliyik. Oxu bacarıqlarında həm də mütaliə vərdişi formalaşdırmalıyıq. Bunun üçün kiçik həcmli bədii mətnləri, elmi kütləvi mətnləri uşaqlara oxutdurma və müzakirə etməliyik. Burada şagirdin yaş səviyyəsi mütləq nəzərə alınmalıdır. Mütaliə bacarıqlarının formalaşdırılması şagirddə də bir çox bacarıqlar formalaşdırır. Bu, söz ehtiyatının zənginləşdirilməsi, sonra nitq mədəniyyətinin formalaşdırılması inkişafı, yaradıcı təfəkkürün inkişafı, məlumat mənbələrdən istifadəsi, müzakirələrdən təhlili, müzakirələrin təhlili kimi bacarıqlar formalaşdırır. Bəli, bəs yaxşı. Bəli, müəllim, nəsə deyirdiniz, buyurun. Yox, deyirəm ki, əgər ardını davam etdirmək lazım olsa, daha keçirik tapşırıqlara. Ay, sağ ol. Bəli, yaxşı, səsli və səssiz oxuya verilən tələblər hansılar? Səsli və səssiz oxuya. Deməli, səssiz oxuda əvvəlcədən şagirdlərə, hansı ki mətnin oxunusunu vermişəmsə, əvvəlcədən şagirdlərə bildirirəm ki, nələrə diqqət yetirəcəklər, yəni hansı sual əsasında sualları cavablandıracaqlar. Ola bilər ki, mən lövhədə həmin sualları qeyd edirəm, şagirdlər oxuyandan sonra həmin sualları cavablandıracaq və yaxud da oxuyandan sonra tapşırıqlar yerinə yetirəcəklər. Ancaq səsli oxuda isə, yəni növbəli oxudan istifadə eləyəcəm, orada şagirdləri növbə ilə oxutduracam. Hər oxuduğu hissə haqqında hissənə bağlı sualları cavablandıracaqlar və yaxud da ayırdığım hissələrə yeni başlığın verilməsi və yaxud da kiçik, deməli, bir neçə cümlələ həmin hissəni öz sözlərindən nəql eləyə bilərlər, öz fikirlərini bildirə bilərlər. Mən belə düşünürəm. Doğru düşünürsünüz əslində, amma səsli və səssiz oxuya verilən tələblər var. Şüurluluq, sürətlilik, sonra deyə bilərik düzgünlük, sürətlilik. Baxın, bunlar səsli və səssiz oxuya verilən tələblərdir. Deməli, səsli və səssiz oxuya düzgünlük, sürətlilik, ifadəlilik, daha sonra nə deyə bilərik? Şüurluluq. Bunlar səsli və səssiz oxuya verilən tələblərdir. Bəli, bəli. Bundan əlavə də deyilə bilər ki, müəllim, səsli və səssiz oxunu nə zaman istifadə edirsiniz? Deyəcək ki, səsli və səssiz oxunu şagirdlərimizdə oxuyub anlama bacarıqlarını formalaşdıran zaman istifadə edirik. Deməli, bizdən soruşulsa ki, şagirdlərinizdə səsli və səssiz oxunu nə zaman istifadə edirsiniz? Səsli və səssiz oxunu şagirdlərimizdə oxuyub anlama bacarıqlarını formalaşdıran zaman istifadə edirik. Verilən tələblər hansılardır? Düzgünlülük, şüurluluq, sürətlilik, daha sonra nə deyə bilərik? İfadəlik. Bunlar səssiz və səssiz oxuya verilən tələblərdir. Aydındır, müəllimə? Onda deməli birinci halda səssiz oxu, demək olar ki, şüurlu oxuya qədər əvvəlcə şagirdlər oxu bacarıq maldır şagirdlərdir. Bu da məktəbə hazırlıq dövründən başlayır şagirdlərdə. Çünki yazı bilməkdən başlanır. Oxu bacarıqları isə hazırlıq sinifindən başlanır. Yəni çap hərfləri əsasında formalaşır. Ay, onda orada tələblərdə deyəcəm, deməli şüurlu oxumaq, sonra həm səsli aiddir, həm səssizə. İntonasiya oxumaq, səlis oxumaq. Deməli bu işarələri nəzərə alaraq oxumaq. Nə bilim. Bəli. Mən
dallarının da biraz intonasiya ilə oxumaq da olar da mənim. Onu da deyə bilərik. İntonasiya ilə oxumaq da deyə bilərik. Ümumilikdə oxu yazı texnikalarına doğru vurğuladınız. Məktəbə hazırlıq qruplarında uşaqlar yiyələnirlər. Yəni ona qədər oxu yazı texnikalarına yiyələnmirlər. Çünki bədii təfəkkür uşaqlarda elə məktəbə hazırlıq qruplarında olur. Yaxşı. Mən birinci günü sizdən deyim mənim müsahibəm. Yəqin ki birinci mən girəcəm də birinci. Ona görə narahatam. Biraz mənə sorğu aparın, çox narahatam. Aparım, aparım. Yaxşı, bir dənə də müsahibəlik sualımız. Belə deyim, yazı bacarıqlarını formalaşdırmaq zamanı nəyə diqqət yetirmək lazımdır? Nə hansı tələblərə yazı bacarıqlarını formalaşdıranda? Yazı bacarıqları dedikdə əsas məqsəd şagirdlərdə informasiyanın yazılı şəkildə təqdim etmək, fikirlərini yazılı şəkildə ifadə etmək bacarığının formalaşdırılmasıdır. Yazı bacarıqları əsasən ibtidai siniflərdə birinci sinifdən başlayaraq formalaşdırılır. Orada müəyyən standartlar əsasında, yəni standartlardan müəyyən meyarlar çıxarılır. O da deməli estetik, funksionallıq və anlaşılıq meyarlara əsasən aparılır. Burada deməli estetik görünüş o yazıda hərflərin birləşmə xətlərinin düzgün istifadə edərək estetik görünüşünü təmin etməsidir. Funksionallıq isə yazı yazarkən qələmi ibtidai sinifdə elədir ki, yazı vərdişinə yiyələndirəndə orada qələmi hərfin üzərindən götürməmək şərti ilə birləşmə xətləri birləşdirməliyik, onun sürətini təmin etməsidir. Funksionallıq, oxunaqlıq isə əl yazma şəklində yazılmış əl yazma ilə yazını oxumaq, deməli oxunaqlı şəkildə olmaqda oxuya bilmək o cür vəziyyətdə olmasıdır. Bəli, bəli. Deməli, bir də ki, yazı deməli düzgün yazı formalaşdırarkən iki mərhələdə həyata keçirilir. Birinci yazı texnikasına yiyələnməkdir, ikincisi isə düşündüyünü yazılı şəkildə ifadə etməkdir. Deməli mən indi sadaladıqlarım yazı texnikasına yiyələnməkdir. Çünki bu əsas birinci siniflərdə təkmilləşdirilir. Birinci sinifin sonlarında isə şagirdlərdə yazılı şəkildə fikrini bildirmək tapşırıqları verilir. İkinci sinifdən başlayaraq isə artıq şagirdlər düşündüyünü yazılı şəkildə ifadə etmək bacarıqları formalaşdırılır. Bəli, bəli. Həm də ki, inşadan, imladan, sonra kiçik həcmli esselərdən, əməli yazı nümunələrdən istifadə edərək formalaşdırılır. Ay, sağ olun, doğrudur. Bəs müəllimə, yazının inkişafını elətdirmək üçün hüsnü xəttdən istifadə etmək doğrudurmu? Hüsnü xətt qaydalarını. Olar, bəli, istifadə edə bilərsiniz. Elə birbaşa yazı bacarığını formalaşdırırıq. Bəs müəllimə, sinifinizə yeni şagird gəlsə, ona hansı qiymətləndirməni aparmalıyıq? Əgər sinifə qiymətləndirmənin məktəb daxili qiymətləndirmədən danışırıq burada. Məktəb daxili qiymətləndirmə həm diaqnostik, həm formativ, bir də summativ qiymətləndirmədir. Əgər sinifimə yeni şagird gəlsə, diaqnostik qiymətləndirmə apararam ki, şagirdin səviyyəsi nə səviyyədə olduğunu bilmək üçün diaqnoz qoyacağam. Yəni ilkin qiymətləndirmədir. Bu da mənim şagird haqqında tam məlumatlı olmağıma kömək eləyir. Hansı səviyyədə olduğunu, onun bilik səviyyəsini öyrənmək üçün. Diaqnostik qiymətləndirmə danışa bilərəm, çünki qeyri-rəsmi qiymətləndirmədir. Nəticələri müəllimin qeyd dəftərində, bir də şagirdlərin platformasında, portfolosunda öz əksini tapır. Müəllim aparılır. Bəli, doğrudur. Müəllimə, vasitəli bullying nədir, vasitəsiz bullying nədir? Deməli, bullying özünü müdafiə edə bilməyən şagirdlərə aqressiv yanaşmadır. Həm fiziki, həm psixoloji travmadır. Bullyinglər, düzü o vasitəli vasitəsiz tam bilmirəm, ayıra bilirəm. Hələlik mən düzü belə növlərini öyrənmişdim. Fiziki, sonra verbal, fiziki, sosial, sonra kiber. Bu bullyingləri öyrənmişdim.
Eyb yoxdur. Bax, var, var. Mən belə düşünürəm ki, vasitəli publik üçüncü şəxsin iştirakıdır. Ay, sağ olun. Bəli, bilirsiniz müəllimə. Deməli, iki uşağın bir-birinə bullying yaşanırlarsa, deməli, o münasibətdə varsa, üçüncü bir şəxsi də həmin uşaqdan uşağa qarşı bullying eləməyini təklif edir. Üçüncü bir vasitəçidə. Burada bu vasitəli bullyingdir. Vasitəsiz bullying yəqin birbaşa özünün yaratdığı bullying var. Bəli, bəli, bəli. Var vasitəli bullyinglər, var vasitəsiz bullyinglər. Vasitəsiz bullyingdə üçüncü şəxsin iştirakı olmur. Birbaşa özüdür bullying. Bilirik də, bullyingi də törədən edən bully-yə çevrilir. Vasitəsiz, vasitəsiz bullyingdə üçüncü şəxsin iştirakı olmur. Bully özü edir onu. Amma biri də var vasitəli bullying. Vasitəli bullyingdə üçüncü şəxsin iştirakı olur. Adətən filmlərdə deyir, adam tutdu, falan, bu insana bunu törədəcək, bunu edəcəksə. Yəni, üçüncü şəxsin iştirakı ilə, üçüncü şəxsin köməyi ilə olur. Vasitəsizdə özü edir birbaşa, vasitəlidə üçüncü şəxsin iştirakı olur. Deyirək, adam tutdurub elətdirir, lor dildə deyim belə. Bu qaydada olur vasitəli bullyingdə. Aydındır fikrim sizə. Hə, Qumru müəllimə, bizim məktəbdə keçən il olub imtihan. Bizdə biraz kəsilən müəllimlərin sayı çox idi keçən ildən. Bir nəfər müsahibədən kəsilmişdi, qalanlar testdən kəsilmişdi. Bizim müəllimlərin hamısı imtihan verdilər. Səhv etmirəm, 8 gün bundan qabaq oldu da onların imtihanı. Ayın 8-ində oldu. Bəli. Onlar, hə, belə bir sual da olub. Mən o suallardan bəziləri var ki, narahat oldum. Mobbing soruşurlar. Mobbing nədir? Qrup üzərində. Qrup, baxın. Əslində sinonimidir. Bullyingin sinonimidir mobbing. Mobbingdə, bullyingdə belə deyək də bir nəfəri təkləməkdir. Amma mobbingdə qrup şəklində təkləmək deməkdir. Və mobbing əvvəl o qaydada təşkil olmuşdur. Amma kütləvi səhv eləmirsə, qrup şəklində. Və sonradan belə deyək də sinonimi daşıyıbdır. Bullyingdə bir şəxsi incitmək, təkləmək deməkdir. Amma mobbingdə kütləvi xarakter daşıyır, qrupu incitmək, təkləmək deməkdir. Və adətən də, belə deyək də, mobbing bullyingin sinonimi hesab olunur. Əvvəllər düzdür, mobbing qrup üzərində təkləmək demək idi, amma sonra da bullyingin sinonimi hesab olunubdur. Aydındır, Maria müəllimə? Bəli, müəllimə, bir də bilirsiniz nə sual veriblər. Biz bilirik ki, alt standartdan məqsəd çıxarılır, məqsəddən də təlim nəticəsi çıxarılır. Bəli. Ancaq əgərlər mənə standart verilməyibsə, mən oradan meyar çıxarda bilirəm. Xeyr, meyarımızı biz məqsədə saysan çıxarırıq. Biz orada... Buyurun, müəllimə. Məlmiyə sual verilib ki, məlmiyə belə bir sual verilib ki, qəhrəmanlıq mövzusunda şagirdlərə bir dənə meyar çıxar. Məlmiyə də özündən hansısa bir meyarı deyib. Deyib ki, ay, mən qəhrəmanlıq... Məlmiyə deməyib standartım hansıdır, məqsədim hansıdır? Orada məlmiyə... Baxın, orada məlmiyə təqdim... Məlumə, özür istəyirəm. Düzdür, mən mavin işləmişəm deyənə, indiyə kimi mən aylardır da çıxdığım mavinlikdən. Məlumlər bir-bir zəng edirlər ki, məlumat versin ki, bəs belə oldu, belə oldu. Məlumə dedi ki, bəs belə cavab vermişəm. Daha doğrusu zəng eləmiş ki, belə. Mən düşünürəm ki, onda mən orada cavab verməliyəm ki, mənim standartım yoxdur. Çünki mən standart olmalı ki, məqsəd çıxardım. Mən meyarda məqsəddən çıxardım. Birdir ki, məqsəd belə bir şey ola bilərmi ki, mən bir dənə standarta iki dənə məqsəd çıxartmışamsa, mən iki dənə məqsədi birləşdirib bir dənə məqsəd oxuyacaq. Məsələn, məndə əgərləri bir standart götürmüşəm ki, müxtəlif mətnləri dinləyib anladığını nümayiş etdirir. Mən buradan iki dənə məqsəd çıxartmışam. Birincidə dinlədiyi mətn üzrə sualları cavablandırır. İkinci məqsəddə isə suallara və illüstrasiyalara əsasən mətni şərh edir. Ancaq mən qiymətləndirmə yerdə isə hər iki məqsəddən bir dənə çıxartmışam. Bəli, onlar o holistik rubrikdən istifadə edir.
istifadə eləmişəm. Bəli, bəli, problem yoxdur. Birinci səviyyə, mən belə yaza bilərəm məyər? Dinlədiyim sualları cavablandırmaqda və şərh etməkdə çətinlik çəkir. Bəli. Sonra mən bu, çünki orada meyarı deyib müəlliməyə çıxar. Çünki nə məqsəd yoxdur, nə təlim nəticəsi. Müəllimədən bilirsiniz nə istəyiblər, üzr istəyirəm, baxın. Müəllimədən keyfiyyət səviyyələrinə görə meyarları istəyiblər. Bəlkə o fikrini düzgün ifadə edəməyibdir. Biz sizlərlə keyfiyyət səviyyələri keçmişik. Qeyri-kafi, kafi, yaxşı, çox yaxşı. Müəllimədən onu istəyiblər. Müəllimədən standart verilməmiş, belə deyək də, mövzu deyilməmiş məqsəd olar. Standart olmalıdır, standart deyilməlidir, mövzu deyilməlidir. Buna məqsəd çıxarılmalıdır. Bu doğru olar. Və ya məqsədi deyə bilər, özləri əlavə sual desə, amma icmalın suallarında haqları var deyə bilər. İcmalarla bağlı deyə bilərlər ki, məsələn, filan mövzunun meyarını çıxardım, məqsədini çıxardım. Orada birbaşa onlara deyilə bilər. Bir də bilirsiniz, Maria müəllimə, yəqin ki, müəllimiyə keyfiyyət səviyyələrini deyiblər. Qeyri-kafi, kafi, yaxşı, çox yaxşı. Onu bir sualı müəllim, bəli, bəli. Siz danışdıqda nə biraz çətinlik oldu bir dənə də. Demək, müəllimlərdən inteqrasiyanı soruşur ki, hansı fəndəsi olunub və o inteqrasiyanın izahatını istəyir. İnteqrasiya nə demək olduğunu sualı ünvanlayıb. Bir də iş üsullarından. Deyəcəyir müəllimə, hamısını demişəm, indi sual cavabda da deyəcəm yəni. Çətinliyi müzakirə üsulunun istəyirəm ki, müzakirədə hansı iş üsullarından istifadə olunur. Pürsün, müzakirə üsulundan mən istifadə edirəm bütün icmallarda. Bəli. Onun əsas məsahatı lazımdır qısa şəkildə. Gəlin gedək. Tamam. Bildiyimiz kimi müəllimlər inteqrasiyadır. Baxın, bunu hər dərs deyirik sizlərə. Hər dərs sual cavab edirik. O dərs olmasın ki, inteqrasiya deməyək. İş üsuludur deyirik. Meyarlarda onu kimi deyirik. Narahat olmayın, sualları bir əldə özüm təhlil etmişəm hamısını. Və fərqli suallar deyilir. Müzakirə üsulu nədir? Müzakirə üsulu şagirdlərdə şəxsi konseptual anlayışını qurub, ideyaları əsaslandırmağa imkan verir. Nədir şəxsi konseptual anlayışı? Burada adından göründüyü kimi müzakirə üsulunda hər hansı bir situasiyanı səsləndiririk və şagirdlərin hər biri öz şəxsi konseptual anlayışını qurur. Öz fikirlərini qarşılıqlı olaraq əsaslandırır. Ona görə demişik də, şəxsi konseptual anlayışını qurub, ideyaları əsaslandırmağa imkan verən iş üsulu hansıdır? Şəxsi konseptual anlayışını qurub, ideyaları əsaslandırırsa, müzakirə xəritəsi. Hətta burada, belə deyim, real həyatdan da misal çəkdik ki, məsələn, ATV aktual verilişi, hamı əyləşir, millət vəkili, digər xadimlər əyləşir, öz fikirlərini səsləndirirlər. Müzakirə xəritəsində də hər bir şagird öz fikrini səsləndirir, şəxsi. Ona görə demişik ki, müzakirə xəritəsində şəxsi konseptual anlayışını qurur, ideyaları əsaslandırmağa imkan verir. Ona görə ideyaları əsaslandırmağa imkan verir ki, hər kəs öz fikrini bildirir. Hər kəsində əsaslandırması fərqli-fərqli ola bilər axı. Şagirddə də elə formalaşdırdığı bacarıqlardan biri də məhz şəxsi konseptual anlayışını qurub, İdeyaları əsaslandırmağa imkan verir ki, hər bir şagird öz nöqteyi nəzərindən əsaslandırma gətirir. Sonra inteqrasiya. İnteqrasiya da sanı bir sual. Əlaqələnmə mənasındadır. Latın sözü olubdur. Bütövləşmək mənasındadır. İnteqrasiya 3 yerə bölünür. Fən daxili, fənlər arası, fən üstü. İnteqrativliyi təmin edən standartımız alt standartdır. Nəyə görə alt standartdır? Çünki alt standartın 4 funksiyası var. Birinci funksiyada məqsəd dəqiq olur. Hansı ki, gündəlik təlim nəticəsində yer alan məqsəd. Sonra, ikinci funksiyada strategiyalar düzgün seçilir. Üçüncü funksiyamızda inteqrativliyi təmin edir. Dördüncü funksiyamızda təlimin məzmununun davamlı inkişafını təmin edir. İnteqrativliyi təmin edir dedikdə, ona görə deyirik ki, alt standartın funksiyası alt standarta aiddir ki, alt standartın 4 funksiyasından biri də təlimdə inteqrativliyi təmin etməsidir. İnteqrativlik, inteqrasiya əlaqələndirmə deməkdir. Bölünür 3 yerə. Fən daxili, fənlər arası, fən üstü.
İnteqrasiyanın ən üst səviyyəsi fən üstü inteqrasiyadır. Nədir fən üstü inteqrasiya? Fən üstü inteqrasiyada öyrənilənlərin həyatla əlaqələndirilməsidir. Dərsdən kənar fəaliyyətidir. Məsələn, yol nişanlarından keçmə qaydalarını öyrədirik. Evə gedərkən o qaydalardan istifadə edirlər. İlk tibbi yardım zamanı nə edəcəklərini öyrədirik. O tibbi yardımı göstərirlər real həyatda. Bu fən üstü inteqrasiyadır. Hətta layihə işlərinin də verilməsi fən üstü inteqrasiyadadır. Layihənin mövzusu həyatdan götürülür axı. Fən üstü inteqrasiya öyrənilənlərin həyatla sistemli şəkildə əlaqələndirilməsidir. Sonra fənlər arası inteqrasiya. Fənlər arası inteqrasiya da isə iki və ya daha artıq fənin bir-biri ilə əlaqələndirilməsidir. Məsələn, tarix, ədəbiyyat, kimya, biologiya, fizika, riyaziyyat. Məsələn, tarixi danışıram, ədəbiyyatdan nümunələr gətirirəm. Bu birbaşa fənlər arası inteqrasiyadır. Məsələn, deyirəm ki, Xurşid Banu Natəvanın portretini kim işləyibdir? Deyir məşhur rəssam olan Oqtay Sadıqzadə. Mən artıq təsvir incəsənətlə əlaqələndirmə elədim. Bu fənlər arası inteqrasiyadır. Biri də var fən daxili inteqrasiya. Fən daxili inteqrasiyada biz qeyd edirik ki, burada bir fən götürülür, bir dənə fən olur burada. Bir fəni ya, belə deyim də, kitab arasında, bölmələr arasında əlaqələndirirəm, ya bir fəni siniflər üzrə əlaqələndirirəm. Fən daxili də qısacası bir fən olur. Fən daxilinin özü də bölünür iki yerə. Şaquli inteqrasiya, üfüqi inteqrasiya. Şaquli inteqrasiyada bir fəni siniflər üzrə əlaqələndiririk. Ş-S qaydasından demişəm, yadımızda saxlayaq. Ş hərfi bircə S, Şaquli-də siniflər. Belə deyim də, 7-dədə 6-dan nümunə deyirəm gəti. Özündən əvvəlki siniflə əlaqələndirirəm. Sonraki yox, ha, əvvəlki, sonrakini hardan biləcək? Üfüqidə necədir bəs? Üfüqidə bir fəni məzmun xətləri arasında əlaqələndirirəm. Yəni, bir kitab daxilində bölmələrə əlaqələndirirəm. Nəticədə bir fən olur. Bu da olur fən daxili inteqrasiyamız. Fən daxili iki yerə bölündü, şaquli və üfüqi. Şaquli siniflər üzrə, üfüqi isə məzmun xətləri arasındadır. İnteqrasiya nə üçün faydalıdır? Özüm başa düşürəm, amma kiməsə başa salmaqda çətinlik çəkirəm. İnteqrasiya öyrəndikləri arasında əlaqə yaratmaq. Uşağın bir növ axtarıcılıq qabiliyyəti, uşağın bir növ öyrəndiklərini daha da mənimsənilməsi, öyrəndiyi arasında əlaqə yaratmaq. Oxşarlığın tapılması, müqayisə etməsi, baxın, təsvir incəsənətlə ədəbiyyatı tarixə əlaqələndirdik. Artıq burada biz təsvir incəsənət haqqında da biliklərini bildik. Yəni, öyrəndiyi arasında oxşarlığı tapır, öyrəndikləri arasında bir növ əlaqəni tapır, müqayisə edir, onlar arasında əlaqə yaradır, öyrəndiklərini sanki xatırlayır bir də deyir. Təkrar da biliyin anasıdır axı, daha da möhkəmlənir. 5-dəyəm, məsələn, 4-dən sual verdim, daha da effektiv oldu. Aydındır? Yaxşı, Məliyə müəllimə. Bunları demişik, müəllimə, bunları mütləq şəkildə bilmək lazımdır. Siz bizə rahatlayam onları, hə. Buyurun, müəllimə. Siz zəhmət olmasa bizə deyə bilərsinizmi? Qrup işində lideri kim seçdi? Qrup işinin liderini qrup üzvləri seçirlər. Özləri həm qrupa lider seçirlər, həm də komandaya ad seçirlər özləri. Bəli. Müəllimə, qrup işində bütün şagirdlərin hamısına eyni tapşırıqlar veririk. Qrup işində mən iş vərəqləri təqdim edirəm. Tapşırıqlar da iş vərəqlərində qeyd olunur. Bəli. Eyni yerinə yetirirlər hamısı. Bir iş vərəqində tapşırıq verirəm və bütün şagirdlər əməkdaşlıq eləyərək həmin tapşırığı yerinə yetirirlər. Bəli, bəli, doğrudur. Yaxşı. Burada bir dənə çətinliyim də var, burada nə çətinliyim var? Mən o icmalda ki, gəldim, qrup işini apardım uşaqlarla, qrup işinə vaxt qoydum, yerinə yetirdilər, gəldilər təqdimat eləyəndə, liderlər ki, təqdimat elədi. Onda digər qruplar dinləyirlər, sonra fikir mübadiləsi yaranar. Qrup üzvlərinin hamısı gəlmək ki, lider işi təqdim edir. Qrup üzvləri araşdırır, hər qrup üzvlərindən də lider təqdim edir. Bəs nəyə görə biz qrup lideri seçirik? Biz o liderlər ki, işlərini təqdim eləyəndən sonra digər
Onlar dinleyir, əlavələr eləyə bilər də orada. Əlavələr eləyə bilər. Onu deyim ki, qruplarla iş formasında bir-birindən əməkdaşlıq etməlidirlər. Hətta demişik ki, belə deyək də, onlar arasında əməkdaşlıq olmazsa, fikir ayrılığı olarsa, qruplarla iş formasını həyata keçirmək problemli olar. Onlar arasında fikir ayrılığı olmamalıdır. Elə bax, sizin sözünüzə qüvvət. Yəni, fikir ayrılığı olmamalıdır. Komandanın fikri necə olmalıdır? Bir olmalıdır. Onu da qruplar, qrup üzvləri arasında öz fikirlərini irəli sürürlər, əlavələr deyə bilirlər və elə çatışmayan tərəfi də odur ki, əgər qrup üzvlərindən belə deyək də, biri qrup nümayəndələrindən biri fikir ayrılığına düşsə, burada da qruplarla iş formasını həyata keçirməkdə problem yaranar bilər. Bu çatışmayan tərəfi də bir növ aydındır. Bəs bir qrupun lideri təqdimatı eləyir, məsələn birinci qrupdan danışıram. Bunlar təqdimatı eləyəndə birinci qrup, yerdə qalan üç qrupdan, digər qruplardan hansısa bir üzvü onların təqdimatına öz fikrini bildirdi. Burada biz müəllimlər scaffolding etməyi bacarmalıyıq ümumilikdə şagirdlərə və burada hər qrup öz işini təqdim edir. Digər qrup gəlib onun işinə belə deyək də müdaxilə etmir. Hər qrup öz işini təqdim edir və müəllimin idarəçiliyi, fasilitatorluğu lazımdır ki, onlara istiqamət verib onlara yönəldə bilsin. Sonra da müzakirələr olunur da burada. Yadınıza gəlir, fəal dərsin mərhələlərinə saysa. Onda təqdimatdan sonra müzakirə başlayır da, sonra müzakirə. Bəli, biz nəyə görə deyirik? Məlumatın mübadiləsi, müzakirəsi, müzakirədə də biz müəllimlərin boynuna düşür ki, onlardan bir sistemli şəkildə cədvəl çəkirik, bilikləri daha da möhkəmləndiririk. Yəni, o səhvləri sanki düzəldirik. Əlbəttə, səhvdə olacaqdır orada. Biz fasilitatorluq edib onlara istiqamət verəcəyik. Aydındır, Maria müəllimə. Müəllimə, bəli, çox sağ olun. Siz sağ olun. Müəllimə, motivasiya nəylər vasitəsilə yarada bilərik motivasiyanı? Hansı üsullar vasitəsilə? Motivasiya dərsin ilkin mərhələsidir. Burada motivasiyanı aparanda şagirdlərin maraqlarını, meyillərini nəzərə alırıq. Motivasiyanı açıq suallarla, sonra video materiallarla, sonra beyin həmləsi, BIBO, sonra BIBO üsuluna istifadə edir. Motivasiyanı aparmaq olar. Ay, sağ olun, doğrudur. Təşəkkür edirəm Maria müəllimə. Sabah da sual cavab götürəcəm müəllimə. Sabah da sual cavabımız olacaq. Bir dəfə də orada götürəcəm, minnətdaram. Yaxşı, Lailə müəllimə, buradasınız Lailə müəllimə. Bəli, müəllimə, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Lailə müəllimə, nədir təlim strategiyaları? Təlim strategiyaları eyni olur hər dərs? Strategiya dedikdə ilk öncə metod, üsul deməkdir ki, yəni ki, biz dərs zamanı hansı metodlardan, hansı üsullardan istifadə edəcəyik. Təlim strategiyalarımızda bizim təlim təşkilinə verilən əsas tələblərdir, forma, üsullar və planlaşdırma daxildir bura. Təbii ki, eyni olmur, biz müxtəlif strategiyalardan istifadə etməliyik və edirik. Ay, sağ olun, doğrudur. Yaxşı, siz bizə zəhmət olmasa deyə bilərsinizmi? Təlim strategiyalarını hansı standart əsasən seçirik? Təlim strategiyalarını biz alt standart əsasən seçirik. Nəyə görə alt standart əsasən? Çünki təlim nəticəmizi çıxardırıq. Necə yəni? Məqsədə əsasən də yəni ki? Baxın, məqsədə əsasən. Alt standarta neçə funksiyası var müəllimə? Funksiyalarının biridir. Müəllimə, xahiş edirəm növbəmizi gözləyək. Buyurun. Təlimdə inteqrativliyi təmin edir. Sonra inteqrativliyi təlim strategiyalarının ümumi təşkilidir. Dörd funksiyamız var. Məqsədimiz necə olacaqdır burada? Ləbi təlimdə inteqrativliyi təmin edir, təlim nəticələrinin düzgün çıxarılmasına mühüm rol oynayır, sonra təlim strategiyalarının seçilməsində mühüm rol oynayır və təlimin məzmununu, davamlı inkişafını təmin edir.
Ay, sağ olun. 4 funksiya dedik, 4 funksiyası var 6 standartın. Təlim məqsədləri dəqiq olur, strategiyalar düzgün seçilir, inteqrativliyi təmin edir, təlimin məzmunun davamlı inkişafını təmin edir. İkinci funksiyamızda da dediyimiz kimi strategiyaları düzgün seçir. Deməli, biz strategiyalarımızı, təlim strategiyalarımızı hansı standart əsasən seçirik? 6 standarta. Nəyə görə 6 standarta? Çünki 6 standartın 4 funksiyasının birində də öz əksini tapır. Yaxşı. Həmçinin strategiyalarımıza məqsədə əsasən seçirik. Standart olaraq 6 standart öz əksini tapır. Siz bizə deyə bilərsinizmi zəhmət olmasa, sinifdə bərabər imkanları necə yaradırsınız? Sinifdə bərabər hər bir şagirdə fərdi yanaşmaqla bərabər imkanlar yaradırıq. Yəni hər bir şagirdin maraq və tələbatlarına uyğun olaraq biz dərs üsullarımızı dərs üsullarına istifadə edərək dərsimizi keçiririk ki, bu da bərabər imkanları prinsipini, yəni pozmuruq. Bəli. Daha sonra bərabər imkanlarda biz fərdi fərqli yanaşırıq, ayrı seçkilik etmirik, bir şagirdi digərindən ayırmırıq. Belə deyək də eyni təlim şəraiti yaradırıq. Hər bir şagirdə, yəni onun səviyyəsinə uyğun biz test tapşırıqları hazırlamalıyıq. Yəni güclü şagirdə biz zəif test tapşırıqları asan test tapşırıqları hazırlasaq, yəni o digər şagirdlərdən daha tez cavab verir və biz bərabər imkanları pozmuş olarıq. Ay, sağ olun. Yaxşı, deyə bilərsinizmi, zəhmət olmasa, bizə rəy vermək nə deməkdir? Rəy vermək qiymət vermək deyil təbii ki. Şagirdin biz burada fəaliyyətini qiymətləndiririk və biz rəy verərkən konstruktiv rəy verməliyik ki, rəy isə anında verməliyik, düzgün dəqiq rəy verməliyik. Rəy yəni gələcəyə yönəlmiş rəy olmalıdır. Şagirdə yəni köhnə səhvlərin üzərində dayanmadan onu gələcəyə yönəltməliyik. Bəli, bəli. Bir günlük həmkar yoldaşınızı əvəz etsiniz. Şagirdlər də sizi sevmədiyinizi bildirir və öz müəllimlərini istəyirlər. Nə edərsiniz? Amma bircə günlük əvəz edəcəksiniz. Bəli, bunu normal qarşılayaram, çünki neçə müddətdir öz müəllimlərimlə işləyirlər, yəni mənimlə yeni tanışdılar. Amma bir günlük də olsa da, yəni öz bir müəllim kimi müəllim çalışmalı ki, özünü sevdirsin. Özümü sevdirməyə çalışaram. Onların həmin gün dərsi elə quraram ki, maraqlı üsullardan istifadə edərəm ki, dərs onlar üçün daha da maraqlı keçər. Yəni sıxıcı olmaz onlardan ötürü dərs. Bəli, onu özümü sevdirməyə çalışaram. Çünki müəllim hər zaman müəllimdir. Müəllim bütün şagirdlərin müəllimidir. Deməməliyik ki, bir günlük dərs keçəcəyik o uşağa. Özümü sevdirməyi, onunla effektiv ünsiyyət qurmağı bacararam. Çünki belə olduğu təqdirdə uşaqla artıq biz düzgün münasibətdə olmuş olacaq. Məqsədli bullying nədir? Məqsədsiz bullying nədir bəs? Bullying bilirik ki, bir güclü şəxsin, zəif şəxsdən zorakılığı, fiziki və psixi cəhətdən zorakılığıdır ki, bullyingin növlərindən biri də məqsədli və məqsədsiz bullyingdir. Məqsədli bullying odur ki, yəni ki, bir şagird digər şagirdi bilərəkdən, qəsdən, yəni ona zorakılıq edir. Amma məqsədsiz bullying isə, məsələn, bu zarafat yana daşıyır da, onu bilmir ki, incitdiyinin fərqinə varmır. Bu, məqsədsiz bullying adlanır. Bəli, məqsədli bullyingdə niyyəti kiməsə ziyan verməkdir, qəsdən edir. O deyir, qəsdən durubdur, qəsdən edir. Bəli. Amma məqsədsiz bullyingdə niyyəti ona ziyan vermək demək deyil, amma bilməyərəkdən ona ziyan verir. Məsələn, əlini çiyninə atır, hər dəfə vurur çiyninə, zarafatla edir. Amma düşünmür ki, yoldaşı incir, zərər görür burada. Birbaşa bu məqsədsiz bullyingdir ki, mən onu qəsdən eləmək istəmirəm, zarafat edirəm. Məsələn, biri köhdüdür, gömbul gəldi, gömbul gəldi, zarafatla deyir, halbuki bunu. Sən demə, o bullyingə məruz qalır o uşaq burada. Burada artıq biz məqsədsiz şəkildə bullyə çevrilirik. Bullyə kimdir? Bullyingi törədən bullyə çevrilir artıq. Bəs fiziki bullyingdən qeyri-fiziki bullyingin fərqi nə edədir? Fiziki bullying, yəni məsəl üçün fiziki cəhətdən ona təhlükə törədir də. Məsəl üçün pəncərə sındırmaq bu fiziki bullying ola bilər.
ona hər hansı bir xəsarət toxunmaq, toxundurmaq, o fiziki bullying ola bilər. Qeyri fiziki bullying isə məsələn söz atmaq ola bilər məlumə? Bəli, bəli. Qeyri verbal bullyingdədir. Həmçinin verbal bullyingdə söz atır, verbalda sözüdür axı. Fizikidə məsələn təmasda olur, toxunur, hərəkət var, daş atır, şillə atır, yumruq vurur birinə. Fizikidir. Amma qeyri təmassızdır. Necə təmassızdır? Məsələn, birinə göz vurur davamlı. Sən demə bu onun əsəblərinə toxunurmuş. Məsələn, Bəli, jest və mimikalardan da istifadə etmək qeyri-fizikidir, doğrudur. Gündəlik planlaşdırma apararkən ən vacib olaraq nəyə diqqət yetirmək lazımdır? Gündəlik planlaşdırma bizim daim, yəni gündəlik apardığımız qiymətləndirmədə, formativ qiymətləndirmədə aparırıq. Yox, səhv dedim. Gündəlik planlaşdırma nəyə diqqət edirik? Biz burada standartımızı, mövzumuzu yox, ən vacib Lailə müəllimə, ən vacib olaraq nəyə diqqət yetirmək lazımdır? Təlim nəticəmizə, məqsədimizə. Ay, sağ olun, məqsədə. Nəyə görə məqsədə, bəs? Müəllimlər, xahiş edirəm, səsləri bağlayıq. Aha. Biz məqsədimizdən, yəni təlim nəticəmizi çıxardırıq. Baxın, biz qeyd edirik ki, gündəlik planlaşdırma apararkən ən vacib olaraq məqsədə diqqət yetirmək lazımdır. Məqsəd nədir? Məqsəd bütövlükdə dərs əhatə edir. Məqsəd odur ki, 1.45 dəqiqənin sonunda mənim şagirdim hansı biliyə, hansı bacarığa gələnəcək, nəyi öyrənəcəkdir? Dedik qiymətləndirməni nəyə əsasən aparırıq? Qiymətləndirmə meyarlarına. Meyarı nəyə əsasən müəyyən edirik? Məqsədə. Dedik ki, təlim strategiyaları hər dərs eyni olar. Xeyr, fərqli olmalıdır. Nəyə əsasən dəyişib fərqli oldu? Məqsədə əsasən. Deməli, biz nəticədə strategiyalarımızı da məqsədə əsasən seçdik, meyarımızı da məqsədə əsasən seçdik. Gündəlik planlaşdırmada gərək bizim məqsədimiz düzgün olsun ki, meyarımız da düzgün olsun. Məqsədimiz düzgün olsun ki, bizim strategiyalarımız da düzgün olsun. Aydındır? Biraz o mövzularda çox qarışdırıram. Bu təlim nəticəsidir, meyarda, alt standartdır. 100% bilirəm ki, onlardan gəlib mənə sual düşəndə mən şaşırıb qalacağam. O dərsin deyilməsi təlim nəticəsi ilə məqsəddir də mənim. Bəli. Baxın Lailə müəllimə, təlim nəticəsi, ümumi təlim nəticəsi ilə dərsin məqsədini səhv salmayın. Ümumi təlim nəticəsi dövlət tərəfindən hazır səviyyədə verilir. Bizim boynumuza düşən onu reallaşdırmaq olur. Amma məqsədi alt standartdan biz özümüz çıxarırıq. Dövlət tərəfindən bizə sadəcə alt standartımız hazır verilir. Məqsədi alt standartdan biz özümüz çıxarırıq. Yəqin ki, yeni qoşulmuşsunuz. Mən zəhmət olmasa yazarsınız şəxsdə, mən sizə yenidən ataram və ya qrupda o dərsi atacam. Geniş izah eləmişəm. Oldu, Lailə müəllimə. Satmışdım. Biraz telefonda problemi oldu. Başqa nömrədən yazdım sizə. Oldu. Atacağım. Təşəkkürlər Lailə müəllimə. Yaxşı. Dilarə müəllimə davam edək. Sabah kim gedir? Aşağıda yazsın həmin müəllimlərlə davam edim də. Sabah da müsahibə götürəcəm. Dərs salmışam sabaha da. Dilarə müəllimə zəhmət olmasa səs açardınız. Sabah gedəcək müəllimlərdən kim var? Xahiş edirəm. Yalnız sabah gedəcək müəllimlər. Səhər bazar gündü müəllim, olar mı müsahibə? Sabah vardı müsahibə mən bilən. Sabah yoxdur mənim. Gəlməmişdi heç kimə. Kimsə dedi bayaq gəlib. Mən də yoxdur müəllim. Mənim fikrimcə də yox idi. Kimsə dedi ki, sabahlarım gəlibdi bizə. Yaxşı, birinci gün gedəcək müəllimlər. Kim var birinci gün? Aygün müəllimə, səs açın, davam edək zəhmət olmasa elə sizinlə. Açdım. Salam müəllim, axşamınız xeyir. Hər vaxtınız xeyir. Aygün müəllimə, siz zəhmət. Bağışlayın, qovru müəllimə, saat neçədə olacaq dərsimiz? Deyəcəm, elə bəlkə 9-a saldım ki, hamı qoşula bilir bu saat. Allah yaxşı, 9-a olsa hamı qoşula bilər. Bəli, digəri səhər-səhərə salacam, axşam 9-a da sizi salaram. 9-a çəkə bilirəmmi, görün Bahar müəllimə. Yaxşı, siz Aygün müəllimə zəhmət olmasa deyə bilərsinizmi? Şagird təxəyyülünü işə salan üsulumuz hansıdır? Beyin həmləsi,
Beyin həmləsi ola bilər, bəli. Sonra proqnozlaşdırma. Əsasən proqnozlaşdırmadır. Bəli, bəli. Proqnozlaşdırmadır. Doğrudur. Ən çox dil ədəbiyyat dərsində istifadə olunur. Bəli, bəli, bəli. Hansı iş filmimizdir ki, beşlik deməkdir? Hə, sinkfeyindir. Sinkfeyin beşlik deməkdir. Qısa və lakonik şəkildə aparılır. Fərdi iş formasıdır, səhv eləmirəmsə, fərdi. Bəli, az sözlə əsas fikri ifadə edə bilmək bacarığı hansı iş üsulundadır? Deyəsən, sinkfeyindir də müəllimələr. Ay, sağ olun, bəli. Bəli, böyük həcmli mətni qısa müddət ərzində şagirdlərə mənimsədilməsi baxımından faydalı olan hansıdır? O isə ziqzaq üsulumuzdur, ziqzaq. Orada mətnlər ağızlara bölünür. Sonra qruplardan da, ana qruplardan yeni qruplar yaranır. Birlər bir qrupda olur, kişilər bir qrupda belə, nömrələr başqa fərqli olur. Sonra mətn onlar qayıdırlar öz qruplarına, ana qruplarına qayıdırlar. Bu zamanda mətnin hər abzasını bilmiş olurlar da, belə, necə deyirsə? Bəli, bəli. Belə deyək, birlər bir, ikilər bir, üçlər, dördlər bir. Sonra da digərləri bilmədiyi o səhifələrdəki dərsləri danışır digərlər. Ondan öyrənmiş olur. Doğrudur. Yaxşı, summativ qiymətləndirmə neçə dəqiqə ərzində aparılır? Böyük summativ qiymətləndirmə neçə dəqiqə ərzində və kim tərəfindən hazırlanır və aparılır? Bəli, summativ qiymətləndirmə 1-45 dəqiqə ərzində aparılır, fənn müəllimi tərəfindən qeyd olunur. Böyük summativ qiymətləndirmə ibtidai siniflərdə 45 dəqiqə ərzində, böyük siniflərdə, yəni 5-dən 11-ə qədər tam siniflərdə isə 45-90 dəqiqə ərzində aparılır. Doğrudur. O da məktəb rəhbəri tərəfindən aparılır. Ay, sağ olun. Kiçik summativin balını necə hesablayırsınız? Böyük summativlərin yarım il və illik balı necə hesablayırsınız? Hə, yarım illik balları demək, keçirilən summativlərin balları toplanılır. Onların ədədi ortası çıxarılır, ədədi ortası. BSG-nin qiyməti, böyük summativin qiyməti üzərinə gəlir. Deyəsən, 60-da 40%-ni tapırdıq, belə idi. Yox, baxın, kiçik summativlərdə, kiçik summativləri toplayırıq, sayına bölürük, ədədi ortanı tapırıq, yəni. Böləndən sonra aldığımız cavabı vururuq 40%-a. 40%-a. Böyük summativi isə birbaşa böyük summativin balını da vururuq 60%-a. Sonra da hər ikisini toplayırıq. Aydındır. Hərçisini toplayırdıq. Ay, sağ olun. Və illikdə də bu yarım ildir. İllikdə də hər iki yarım ili toplayıb, yarım ili. Onun ədədi ortası çıxardırdı. Ay, sağ olun. Bəli. Kiçik summativ qiymətləndirmə, yəni 40%-ını təşkil edir. Böyük summativ qiymətləndirmə 60%-ını. Ay, sağ olun. Şagirdlərinizin maliyyətinin yüksək olması üçün nə etmişsiniz, Aygün müəllimə? Məlimlər, xayiş edirəm növbəmizi gözləyək. Şagirdlərinizin naliyyətinin yüksək olması üçün nələr etmişsiniz? Aha, çalışmışam ki, şagirdlərdə hər zaman onları yeniliklərlə tanış edəyim. Çoxlu testlər işlətmişəm. Sonra... İnteraktiv dərs təşkil etmişəm, maraq tələbatlarına nəzər almışam. Müxtəlif təlim üsullarından istifadə etmişəm. Bunların nəticələrinin yaxşı olması üçün müxtəlif mənbələrdən testlər işlətmişəm, belə də deyə bilərəm. Bəli, bərabər imkanları nəzərə almışam, potensiallarını, maraq tələbatlarını nəzərə alaraq, interaktiv dərs təşkil edərək, interaktiv dərsdə şagirdlərin aktiv olduğu bir dərsdir. Aktiv olduqları. Bəli, dəstəkləyici mühit yaradaraq, bərabər imkanlar yaradaraq biz şagirdlərimizin nailiyyətlərini yüksək edə bilərik və diferensial yanaşaraq. Bəli, müəllimə. Bəli, yaxşı. Rəylərə diqqət yetirilən qiymətləndirməmiz hansıdır? Formativ qiymətləndirmədir. Formativ qiymətləndirmədə şagirdlərə rəy verir. Hətta şagirdlər özləri də özlərinə rəy verə bilirlər. Rəylər konstruktiv rəy, destruktiv rəy olaraq verilir. Konstruktiv gələcəyə yönəlik rəy deməkdir. Destruktiv isə keçmişə yönəlik rəydir. Rəy həssaslıqla verilir, yerində verilməlidir.
belə. Düzgün rəy destruktivdir, yoxsa konstruktiv rəydir? Konstruktiv rəydir. Konstruktiv düzgün rəy hesab olunur. Ay, sağ olun, doğrudur. Yaxşısınız Aygün müəllimə, minnətdaram. Təşəkkür edirəm. Müəllimə, bir dənə olar mı, zəhmət olmasa? Məsələn, müəllim, bir dənə mövzuda bir dənə standart düzgün mü çıxarmalı? Düzgündür. Yəni, bir standart çıxarsaq düzgün olar mı? Olar, olar, amma iki dənə olsa daha yaxşı olar. Yəni, orada danışmaq var da, ona görə deyirəm, bir standart, onun da bir məqsədi və səviyyələr, meyarları da özü səviyyələrini görür. Olar, təbim yoxdur. Amma nə çox asan, nə çox çətin olmamalıdır. İkisi olsa daha yaxşı olar. İndi mövzunuzu atarsın. İkisi olsa özü iki dənə məqsəd olmalıdır, iki səviyyə olmalıdır, 4 dənə, 8 səviyyə olmalıdır da, onda məlum. Bəli, qiymətləndirməni holistik olaraq da apara bilərsiniz. Səmirə müəllimə davam edək. Siz sağ olun. Müəllimə, bir də bağışlayın. Diaqnostik qiymətləndirmədə bəs necə qiymətləndiririk? Onlar da rəylənir. Xeyr, diaqnostik qiymətləndirmədə BİB-dən istifadə edirik. Şifahi sorğudan, özümüzün hazırladığımız test tapşırıqlarından diaqnostikdə belə deyək də şifahi olaraq aparırıq. Görün bu şagird nəyi bilir, nəyi bilmir. Onun ilkin vəziyyətini müəyyən edirik hələ biz diaqnostik qiymətləndirmədə. Yəni, heç nə yazmırıq. Nə meyyar yazmırıq. Xeyr, xeyr. BİB-dən istifadə edərik, klasterdən istifadə edərik. Hazırladığımız sorğulardan istifadə edərik, sinifdə müzakirə apararaq bilərik, sinif müzakirələrindən istifadə edərik. Yaxşı. Səmirə müəllimə, ay müəllimə, xahiş edirəm növbəti gəlirəm. Səmirə müəllimə, hər vaxtınız xeyir. Mənim səsim gəlirmi sizə? Bəli, bəli, bəli. İndi gəlir səsim sizə. Amma müəllimə bir şey deyim, mən sizin materialların heç biri məndə yoxdur ya. Amma necə cavab verirəm? Çünki mən sonra qoşulmuşdum, 4-cü dərsdə iştirak edirəm burada. Müəllimə, 60-am qrupa. 60-am, çünki dünən gecə, hətta dünən gecə də 60-am, ondan əvvəldə. Yenə də baxarsınız, olmasa yenidən ataram, amma qrupa 60-am. Amma yenə görə nə dərəcədə cavab verə bilirəm, buyurun müəllimə. Yaxşı müəllimə, siz zəhmət olmasa bilirəm. Ay müəllimlər, xahiş edirəm növbəmizi gözləyək də, bir-birimizi dinləməyə bacaraq. Səmirə müəllimə, siz zəhmət olmasa bizə danışın summativ qiymətləndirmədən. Aha. Deməli, ümumiyyətlə qiymətləndirmənin aşağıdakı növləri var. Milli qiymətləndirmə, beynəlxalq qiymətləndirmə, məktəb daxili qiymətləndirmə, bir də yekun qiymətləndirmə. Summativ qiymətləndirmə məktəb daxili qiymətləndirmənin bir növüdür. Məktəb daxili qiymətləndirmə özü bölünür diaqnostik qiymətləndirməyə, formativ qiymətləndirmə və summativ qiymətləndirməyə. Diaqnostik qiymətləndirmə diaqnoz sözündəndir, ilkin qiymətləndirmədir. Bölmənin əvvəlində, dərs ilinin əvvəlində və bir şagird başqa bir məktəbə yeni gələndə və yaxud da müəllim də hər hansı bir məktəbə yeni gedəndə, hər hansı bir sinfə yeni gedəndə orada diaqnostik qiymətləndirmə aparmalıdır. Bu da müəllimin dərs planında müəyyən dəyişikliklər etməyə, şagirdini tanımağa şərait yaradan qiymətləndirmədir. Bu qiymətləndirmədə keyfiyyət göstəricisi, kəmiyyət göstəricisi göstərilmir. Bal və rəqəm yoxdur burada. Və bunun nəticələri şagirdin fərdi qovluğunda saxlanılır. Amma formativ qiymətləndirmə, bu da rəsmi qiymətləndirmə deyil, formalaşdırıcı qiymətləndirmədir formativ qiymətləndirmə. Formativ qiymətləndirmə gələcəyə yönəlik qiymətləndirmədir. Şagirdi olduğu yerdən olacağı yerə aparan qiymətləndirmədir. Formativ qiymətləndirmə gündəlik qiymətləndirmədir və bu qiymətləndirməni aparmaq üçün təbii ki, biz məqsəd, təlim nəticələri seçməliyik. Bu təlim nəticələrini də haradan alırıq? Alt standartdan. Bəs alt standart Səmirə müəllimə. Səmirə müəllimə, səsiniz dinləyin. Yenə getdi, gəldi miydi? Bəli, bəli. Müəllimə, summativ haqqında narahat olmayın, onlardan da deyəcəm. Bir dəfəlik hansı sualı deyirəmsə, müəllimlər, konkret onun ətrafında danışaq. Oldu, oldu. Summativ qiymətləndirmə isə bu qiymətləndirmənin içində yeganə qiymətləndirmədir ki, rəqəmlə ölçülən qiymətləndirmədir və summativ qiymətləndirmə özü bölünür iki yerə.
Kiçik summativ qiymətləndirmə və böyük summativ qiymətləndirməyə. Kiçik summativ qiymətləndirmə yalnız birinci sinifdə aparılmır, qalan bütün siniflərdə aparılır. Amma böyük summativ qiymətləndirmə isə ibtidai siniflər üzrə dördüncü sinifdə aparılır, ondan sonra yuxarı siniflərdə aparılır. Amma bütün fənlər üzrə deməli 4, 9 və 11-ci siniflərdə, yəni bunlar buraxılış siniflər, təhsil səviyyələrinin sonuncu səviyyəsi olduğuna görə bu siniflərdə aparılır. Və summativ qiymətləndirmənin nəticələri isə jurnalda göstərilir. Bir də təbii ki, şagird kitabçasına, məktəbli kitabçaya da yazılır. Kiçik summativ qiymətləndirməni müəllim özü testlər formasında aparır, özü təşkil edir. Amma böyük summativ qiymətləndirməni isə təbii ki, məktəb rəhbərliyi tərəfindən təşkil olunur. Və kiçik summativ və əgər buradan biz illik nəticə çıxarırıqsa, o zaman demək kiçik summativ qiymətləndirmə ümumiyyətlə yarım il ərzində minimum 3, maksimum 6 dəfə keçirilə bilər. Və biz bunların bəs yarım il və yaxud da illik qiymətləndirməyə təsiri necədir? Bunun üçün biz kiçik summativ qiymətləndirmənin sayını toplayırıq, bölürük onun sayına, vururuq %40-a. Sonra üstə gəl, deməli, böyük summativ qiymətləndirmə vurulsun %60-a, onların cəmini toplayırıq, yarım ili çıxardırıq. Təbii ki, bu cür hesablama, əgər böyük summativ qiymətləndirmə varsa həmin sinifdə bu cür aparılır, yox əgər yoxdursa, sadəcə kiçik summativ qiymətləndirmələr toplanılır, bölünür sayına, nəticə çıxarılır. Ay, sağ olun. Doğrudur müəllimə, doğrudur. Yaxşı, siz zəhmət olmasa deyə bilərsinizmi? Bəs illik qiymətləndirməni necə çıxardıq? Siz bizə yarım ili deyiniz. İllik qiymətləndirməni isə çox rahatdır və çox da bəsitdir. Biz BSG-ləri toplayırıq, bölürük sayına, illik qiymətləndirməni də ondan çıxarırıq. Bəli, iki yarım ili toplayırıq. İki yarım ili toplayırıq, bölürük ikiyə. Ay, sağ olun, doğrudur müəllimə, doğrudur. Yaxşı, siz mənə zəhmət olmasa deyə bilərsinizmi? Sizin üçün şagirdlərdən, hansı şagird sizin üçün daha sevimli bir şagirddir, daha çalışqan şagirddir, daha məsuliyyətli şagirddir sinifinizdə? Mən müəllimə şagirdlərimə fərq qoymazdım. Mən bütün şagirdlərimi eyni, təbii ki, biz bilirik, bütün siniflərdə bütün şagirdlərin götürmə qabiliyyəti, potensialı, intellekt səviyyəsi eyni deyil. Amma mən heç vaxt deməzdim ki, mənim hansısa şagirdim mənim üçün daha əzizdir. Necə ki, bir valideyn üçün bütün övladları eynidir, bir müəllim üçün də eyni olmalıdır. Çünki onlar bizə əmanətdir. Bir ulu öndərin belə bir fikri var, deyir ki, müəllim yeganə varlıqdır ki, cəmiyyət öz övladını ona etibar edir. Və əgər, deməli, cəmiyyət, dövlət mənə övlad etibar edibsə, bir müəllimə övlad etibar edibsə, müəllim o əmanətə sahib çıxmalı, o dövlət üçün, o cəmiyyət üçün vətəndaş yetişdirməlidir, şəxsiyyət yetişdirməlidir. Ona görə də mən heç bir vaxt, heç bir şagirdimə fərq qoymayacağım. Bəli, bəli, doğrudur. Qoymuruq, doğrudur. Yaxşı, siz zəhmət olmasa deyə bilərsinizmi bizə? Venn diaqramı üsulunu necə tətbiq edirsiniz? Hansı bacarıqları formalaşdırır? Venn diaqramı üsulu əsasən əvvəllər riyaziyyat fənni üçün tətbiq olunmuşdu. Amma indi demək olar ki, bütün fənlərdə Venn diaqramı üsulundan çox səmərəli istifadə olunur. Venn diaqramı üsulundan, yəni orada yəni bir oxşar və fərqli cəhəti, yəni hər hansı bir mövzunun oxşar və fərqli cəhətini göstərmək üçün Venn diaqramından istifadə edirik. Bəli, Venn diaqramı müqayisə aparılır, oxşar fərqli tərəflər aparılır. Müqayisə aparmaq üçün, aparmaq üçün ən effektli. Bəli, adətən qeyd edirik ki, deməli, Venn diaqramında riyaziyyatda məntiqli məsələlərin həlli üçün düşünülmüş bir üsuldur, amma digərlərində də istifadə olunur. Bullying-i törədən nəyə çevrilir, Səmrə müəllimə? Bullying-i törədən bulliyə çevrilir. Bəs mobbing nədir? Mobbing isə qrup şəklində kiməsə edilmiş zorakılıqdır. Yəni, mobbingi bir dəstə bir nəfərə eləyir.
Əvvəllər mobbing idi, bəli. Amma bullying isə bir nəfər kiməsə eləyir və mobbingin də bullyingin də məqsədə görə bullyingin növləri var, bullyingin növləri var. Məqsədli bullying var, məqsədsiz bullying var. Məqsədli bullying bilə-bilə törədilmiş bullyingdir. Məqsədsiz bullying isə bilmədən, bu da öz növbəsində bölünür, düşünülməmiş bullyingə. Bir də tədris bullyinginə. Tədris bullyingində müəllimlər və valideynlər, məsələn, belə deyək də, tutaq ki, müəllim və valideyn... Öyrətmə və öyrənmə ilə bağlı. Bəli, öyrətmək üçün uşağa, nə bilim, zorakılıq edir, hirslənir uşağa ki, sən mütləq oxumalısan və s. Amma bilmir ki, bütün bunlar, yəni uşağa qarşı olunan bir zorakılıq, bir kobudluqdur. Ona Səmrə mərmə. Yaratmaq. Bəli, buyurun. Bəs Səmrə mərmə, kiberbullying nədir? Kiberbullying bu bullyinglərin içində, belə deyək də, ən qəddarıdır. Çünki bu sosial şəbəkələr üzrə, kimisə şantaj etmək məqsədi ilə, kimisə şəklini götürüb əcaib formalarda və yaxud da o adama yaraşmayan bir formada, sosial formada yaymaq, onu ifşa etmək məqsədi ilə ondan istifadə olunur. Bəli, bəli. Kiberbullyingimiz xüsusi növ bullyingdir. Sosial platformalar bəli. Üzərindən istənilməyən görüntünün yayılması. Minnətdaram Səmrə müəllimə. Doğru dedin. Mən danışa bilərəm. Mənim də imtahanım var birinci gün. Gəlin, danışa bilərsiniz. Sonra da hazırlaşsın İlhamə müəllimə. Yaxşı, Aytəm müəllimə, siz zəhmət olmasa, danışın siz bizə vasitəli və vasitəsiz bullyingdən. Vasitəli, ümumiyyətlə, bullying qısnama deməkdir və vasitəli bullying isə bir kiminsə əli ilə bullying etməkdir. Yəni, birbaşa deyil də, dolayı yolla, üçüncü şəxsin daxil olması yolu ilə, vasitəsiz isə birbaşa bullyingdir. Yəni, fərqi yoxdur, vasitəli yaxud da vasitəsizdir. Bullyingin bütün növləri eynidir, yəni. Kimisə incitmək, hansısa uşağı təzyiq altında saxlamaq, bu çox qəddarcasına verilmiş qərardır. Bəli, metodist kimdir? Metodist peşəkar müəllimdir. O da, yəni, müəllimdir, sadəcə olaraq daha çox peşəkar hazırlıqlı, hər şey əvvəlcədən planlaşdırılmış, yerli yerində, həm təlimində, həm tədrisində mükəmməl olan bir şəxsdir. Bəli, təlimini təşkili planlaşdırır, tədris edir, yerinə yetirir, doğrudur. Proaktiv müəllimlə reaktiv müəllimin fərqi nəyidədir müəllimə? Proaktiv müəllim daima hazırlıqlı müəllimdir, həmişə onun B planı vardır, planlı müəllimdir, hər şeyi əvvəlcədən qabaqlayıcı tədbirləri olan müəllimdir. Yəni, o gözləmir ki, hadisə baş versin, daha sonra hansısa bir tədbir görsün. Ancaq reaktiv müəllimsə hər şey anidən qərar verir, anında qərar verir və o hansısa hadisə baş verəndən sonra öz qərarını verir ki, mən gözləntilərim olmalıdır, qaydalarım, prosedurlarım olmalıdır, belə qərar verməliyəm, bu işi görməliyəm və artıq gecə olur. Bəs gözlənti nədir? Gözlənti müəllimin şagirdlər qarşısında onlara ötürür, şagirdlərin davranışına və tədrisinə görə onlara ötürdüyü bir mesajdır. Gözləntilərin üç növü var. Məsuliyyətli olun, təhlükəsizliyə riayət edin, hamıya hörmətlə yanaşın. Gözləntilər tədris ilinin əvvəlində şagirdlərlə birgə hazırlanır və daimi təkrar olunur. Prosedurlarsa gözləntilərimizdən sonra prosedurlarımız olmalıdır. Prosedurlar ardıcıllıqlar deməkdir və bu bir alqoritm şəklində təşkil olunur. Prosedurumuz sinifdə vaxt etkisinin qarşısını alır, daha sakitçiliyə səbəb olur. Yəni, hər şeyin sıralı şəkildə həyata keçirilməsinə səbəb yaradır. Onun da öz xüsusiyyətləri vardır. Öyrədirik, məşq etdiririk, möhkəmləndiririk. Bəli, müəllim nəyi bacarır? Qaydalarımıza müəllim məndə qaranlıq qalan elə onu demək istəyirdim. Deyil. Qaydalar daha sərt olur, səhv etmirəmsə. Müsbət və mənfi cəzalı qaydalar olur. Adətən müəllim, doğru müəllim, yəni doğru iş görən müəllim müsbət cəzalı qaydalardan istifadə etməlidir.
Bəli, qaydalar, belə deyim də sizə, hər hansı bir davranışa, mənfi davranışa məhdudiyyət qoyulması və həmin o mənfi davranışların aradan qaldırılmasına xidmət edir. Qaydaya əməl edəndə bilməlidir ki, mükafatlandırılması, əməl etməyəndə isə cəzalandırılmasının olmasını bilməlidir. Cəzalandırma da... Yəni, qaydanın iki yolu var. Mükafatdır, digəri cəzadır. Bəli, qaydalarda da lövhədən istifadə edə bilərik, biletdən istifadə edə bilərik, modeldən istifadə edə bilərik. Hər hansı davranış pozuntusu sərgiləyən şagirdə lövhədən istifadə edə, məsələn, adını lövhəyə yaza bilərik. Düşünürsünüz ki, adını yazmaq utandırıcı ola bilər, onda sarı kart təqdim edə bilərik biletdən, sonra modeldən, hər hansı bir şagirdi təmsil edən bir model maket olur. Həmin davranış pozuntusu sərgiləyən şagirdin maketini də bir adım önə çıxarırıq və şagird də görür artıq bu vəziyyəti aradan qaldırır. Və qaydaların da ən optimalı, ən yaxşısı 3-5 arası olması kifayətdir. Qaydalar da müəllimlə şagird arasında hazırlanır ki, psixoloji olaraq bir də belə deyək də daha çox sanki əməl edirlər ona. Aydındır fikrim? Bəli, bəli. Yaxşı, müəllim nəyi bacarmalıdır? Aytən müəllimə. Müəllim düzgün peşəkar olmalıdır, düzgün idarəçi olmalıdır, vicdanlı olmalıdır. Müəllim öz fəaliyyətində yəni interaktiv dərs keçməlidir. Sinifi düzgün idarə etməlidir, dəstəkləyici mühit yaratmalıdır, bərabər hüquqları qorumalıdır. Təbii ki, bu zaman qərəzsizlik prinsipinə də riayət etmiş olur. Mədəni davranışları, müəllimin etik davranışına aid olan hər bir şeyi özündə əks etdirməlidir. Burada loyallıq da var, konfidensiallıq da var. Hamısına riayət etməlidir. Bəs Aha. Bəli. Doğru dediniz. Müəllimin qnostik bacarığı da olmalıdır. Konstruktiv kommunikativ bacarığı da olmalıdır mı? Əlbəttə ki, ünsiyyət bacarığı bizdir. Və əməkdaşlıq bacarığı əlbəttə ki olmalıdır. Bəli, bəli. Müəllimin konstruktiv bacarığı da olmalıdır. Kommunikativ bacarığı da olmalıdır. Qnostik bacarığı da olmalıdır. Nədir konstruktiv? Qnostik sözünü izah etmişdiniz. Bəli. Konstruktiv yəni yəni konstruktiv istiqamətləndirmək bacarığıdır. Ay, sabah planlaşdırır, əvvəldən görür, kommunikativdə qəlbinə yol tapa bilir. Baxın, konstruktivdə işini planlaşdıra bilir, əvvəlcədən qura bilir işini. Dəstəkləyici mühitin olması ilə konstruktiv bacarıqdan irəli gəlir. Konstruktiv bacarıqda maddi texniki tədris bazasını təmin edə bilir, işini planlaşdıra bilir, əvvəlcədən belə deyim də bilir işini. Kommunikativdə özünü sevdirə bilir, şagirdlərinin qəlbinə yol tapa bilir. Gnostik, gnosis, Yunan sözündən, səhv eləmirəmsə, Yunan sözündən tərcümədə gnosis sözündən götürülüb idrak deməkdir. Gnostik bacarıqda da elmi nəzəriyyələri, psixoloji nəzəriyyələri bilib onu tətbiq etməsidir. Bildiyimiz kimi müəllimlərin işə qəbuluna hazırlaşan zaman müdavimlərimiz bir sıra pedaqoji, psixoloji nəzəriyyələri öyrənir. Həmin o nəzəriyyələri öyrənib tətbiq etmə bacarığı gnostik bacarıqdan irəli gəlir. Müəllim hər şeyi bacarmalıdır. Müəllimin kommunikativ, gnostik, konstruktiv bacarığı olmalıdır. Differensiallaşmanı təmin etməlidir. Maraq tələbatı nəzərə almalıdır. Müəllim qabaqcıl təcrübələri, innovasiyaları öyrənib tətbiq etmə bacarığı olmalıdır. Təşkilatçılıq bacarığı olmalıdır. Suggestiv bacarığı olmalıdır. Hətta müəllimin aktyorluq bacarığı da olmalıdır. Aktyorluq nə əlaqə? Hər ikisi bir auditoriya qarşısında çıxış edir. Müəllim də şagirdlər qarşısında çıxış edir. Müəllimin aktyorluq bacarığı da olmalıdır. Bir sözlə universal olaraq hər şeyi bacarmalı. Müəllimə o 4K bacarıqlarını da deyə bilərik. 4K. Bəli, 4K. Heç onu əvvəla özümüz bilməliyik ki, şagirdlərimizdə də formalaşdıraq. 4K-da kritik düşüncə, kreativ, kommunikativ, kooperasiya. Yaxşı, Aytən müəllimə, siz zəhmət olmasa deyə bilərsinizmi? Humanizm nədir, həssaslıq nədir? Humanizm insansevərlikdir. Yəni insanların daimi üstün tutulması, onlara can yandırılması, yəni insanları sevən insanlara humanist insan deyirlər. İkinci nəyi soruşdunuz mənə? Həssaslıq. Nədir həssaslıq? Həssaslıq yəni heç kimi incitməmək, heç kimin xətrinə dəyməmək,
bilərəkdən, qəsdən, bayaq siz dediyiniz kimi, heç kimə, yəni, hamıya həssas yanaşmaq, onun şəxsiyyətinə toxunmamaq, ona qarşı hansısa bir incidici bir hərəkət etməmək. Kobud ol, amma belə deyək də, ciddi ol, kobud olmadan, əksinə deyirəm, ciddi olaq, kobud olmadan. Zarafat edək, gülüş obyektinə çevrilmədən, həssas şəkildə olmalıdır. Rəyin şagirdlərə nə vaxt bildirməliyik? Rəyin şagirdlərə əvvəlcədən bildirməliyik, vaxtında bildirməliyik, həssaslıqla bildirməliyik. Keçmişə, rəyimiz ümumiyyətlə keçmişə yox, gələcəyə yönəlik olmalıdır. Emosiyalara yox, idrakə yönəlik olmalıdır. Rəyimiz onlara istiqamət vermək üçün rəy bildiririk, onları qiymətləndirmirik biz, sadəcə istiqamət yol göstərmək üçün bildiririk. Onlar bugün necədirlər və ən yaxşı necə, daha yaxşı necə ola bilərlər, biz rəyi onun üçün veririk. Bəli, bu qədər. Doğrudur. Təşəkkür edirəm Aytən müəllimə, minnətdaram. Mən təşəkkür edirəm, çox sağ olun. Buyurun, siz sağ olun. İlhamə müəllimə, o gün də hazırlaşmışdıq, qaldı sizdən. İlhamə müəllimə, ümid edirəm ki, buradasınız müəllimə. İlhamə müəllimə, təəssüf, yoxdur müəllimə. İlhamə müəllimə, yoxsuz burada, müsahibənizi götürməmişəm. Mən müsahibəsini götürmədiyim müəllimlərdən, birinci gün gedəcək müəllimlərdən kim var burada? Müsahibəsini götürmədiyim heç, baxın, xahiş edirəm. Varsa, müəllimlərimiz əvvəlcədən desin, mən götürəm. Hər kəsdən götürülübdür də, onun da müsahibəsi. Bayaq bir müəlliməmizin adını çəkdim, bircə saniyə həmin müəlliməmiz haradadır. Bir müəlliməmizin adını çəkdim, sonradan səsi açmışdı. Afaq müəllimə, müsahibə götürmüşəm sizdən. Sizdən də məncə götürməmişik. Afaq müəllimə. Afaq müəllimə. Fərid adı ilə qoşulan müəlliməmiz. Çünki Fərid adı ilə qeydiyyatdan keçən yox idi müəllim. Səsimiz gəlir sizə. Fərid adı ilə qoşulan müəllim. Müəllimlər, səsim gəlir. Fərid adı ilə qoşulan müəllim. Bəli, bəli, müəllimə, gəlir səsimiz. Yaxşı. Dilarə müəllimə, davam edək sizinlə. Dilarə müəllimə. Bəli, müəllimə, səsimiz. Axşamınız xeyir, Umru müəllimə. Axşamınız xeyir, həmkarlar. Hamınıza uğurlar arzu edirəm. Təşəkkür edirik, Dilarə müəllimə. Müəllimə, zəhmət olmasa özünüzü bizə təqdim edə bilərsiniz? Qaziyeva Dilarə Halayqızı 1982-86-cı illərdə Həsən bəy Zərdabi adına keçmiş, indiki Gəncə Dövlət Universitetinin Azərbaycan Dil Ədəbiyyat Fakültəsini bitirmişəm. 1988-ci ildə Göygöl rayonunun bir saylı orta məktəbdə müəllim kimi fəaliyyətə başlamışam. Hal-hazırda həmin məktəbdə işləyirəm. İşlədiyim bu 35 il müddətində şagirdlərimin böyük əksəriyyətin Azərbaycan Dil Ədəbiyyat fənnini seçiblər, ixtisas kimi, yəni çalışmışam ki, fənnimizi, Azərbaycan dilimizin incəliklərini şagirdlərimə sevdirim, ədəbiyyatımızı sevdirim, buna nail olmuşam. Bu 35 il ərzində müxtəlif diplomlarla, fəxri fərmanlarla təltif olmuşam. Ən önəmlisi isə 2 dəfə möhtərəm prezidentimiz tərəfindən fəxra da layiq görmüşəm. 2006-cı ildə Azərbaycan Respublikasının əməkdar müəllimi, 2008-ci ildə isə ən yaxşı müəllim müsabiqəsinin qalibi olmuşam və hal-hazırda müəllim kimi fəaliyyətə davam etdirirəm. Könüllü olaraq sertifikasiyaya qoşulmuşam, yəni 60 yaşlı nümayəndələrdənəm. Yəqin ki, məndən əlavə deyim, burada məndən yaşlı olan böyük yoxdur. Diaqnostik balım 52 bal, sertifikasiya balım 44 bal, ancaq sertifikasiya balım məni qane etmir. Ona görə ki, hipertaniya xəstəsiyəm, təzyiqim qalxdı, imtihan arası müşahidə kameralarında düşübdü. Həkim çağırıldı, apardılar, iğnə vurdular və 22 dəqiqəm ona sərf olundu. Çatdıra bilmədim, bu məni qane etmir. Amma nə xoşbəxtəm ki, müəlliməm, dünyaya ikinci dəfə gəlsəm, yenə də müəllim olmağı seçərdim. Diqqətinizə görə təşəkkürlər. Təşəkkür edirik, Dilarə müəllimə, minnətdarıq. Müəllimə, zəhmət olmasa siz deyə bilərsinizmi? Qiymətləndirmənin neçə növü var? Qiymətləndirmənin... Deməli, məktəb daxili qiymətləndirmə, belə deyim də, beynəlxalq qiymətləndirmə var, milli qiymətləndirmə var, yekun qiymətləndirmə var. Məktəb daxili qiymətləndirmədən söhbət gedəndə diaqnostik qiymətləndirmədir.
formativ qiymətləndirmədir və summativ qiymətləndirmədir. Ay, sağ olun. Rəsmi olan hansıdır bəs? Rəsmi olan summativ qiymətləndirmədir. Bəli, summativ qiymətləndirmə haqqında bizə məlumat verə bilərsiniz, müəllimə zəhmət olmasa. Summativ qiymətləndirmə yalnız birinci sinifdə aparılmır. İkinci sinifdən 11-ci sinifə qədər summativ qiymətləndirmə aparılır. Summativ qiymətləndirmə də öz növbəsində iki yerə bölünür. Böyük summativ qiymətləndirmə, kiçik summativ qiymətləndirmə, böyük summativ qiymətləndirmə ancaq buraxılış sinifləri üçün nəzərdə tutulur. 4, 9, 11-ci sinifləri üçün. Digərləri isə bütün siniflərdə ana dili, riyaziyyat, ingilis dili bütün siniflərdə tədrin hər il keçirilir. Kiçik summativ qiymətləndirmə isə hər bölmənin sonunda qiymətləndirilir. Kiçik summativ qiymətləndirməni fənn müəlliminin özü təşkil edir və özü qiymətləndirir. Böyük summativ qiymətləndirmə isə hamımıza məlumdur ki, məktəb rəhbərliyi tərəfindən aparılır. Eyni zamanda summativ qiymətləndirmə şagirdin yox, müəllimin fəaliyyətini üzə çıxardır. Müəllim dərsi necə tədris edib, hansı nəticəyə yiyələnib, zəif mi tədris edib, güclü mü tədris edib? Bəs summativ qiymətləndirməni nə məqsədlə aparırıq? Summativ qiymətləndirməni, yəni məsələn, bölməni keçəndən sonra mən nəyə nail olmuşam, şagirdi nəyə çatdırmışam, hansı bacarıqları yiyələndirmişəm şagirdə, bax o məqsədlə aparılır. Bəli, bəli, şagirdlər hansı nailiyyətləri əldə edibdir, bəli, ölçmək, nailiyyətləri ölçmək məqsədi ilə. Mənim qiymətləndirmə... Mən biraz kurikulumdan zəifəm, bilmirəm necə cavab verirəm. Yəni, yox, yaxşıdır. Termillər yadımda qalmır, öz sözlərimlə deyirəm. Yaxşıdır, yaxşısınız müəllimə. Sağ olun. Sağ olun. Müəllimə, siz bizə deyə bilərsiniz mi zəhmət olmasa? Qiymətləndirməni nəyə əsasən aparırıq? Qiymətləndirməni meyarlara əsasən aparırıq. Bəli, meyar nədir bəs müəllimə? Meyar qiymətləndirmənin səviyyələri düzmü deyirəm? 4 səviyyəsi var qiymətləndirmənin. Meyar odur ki, biz şagirdlər, o keyfiyyət səviyyələrdir müəllimə. Meyar odur ki, biz şagirdlərimizdə nəyi qiymətləndirəcək? Nəyi qiymətləndirəcəksə, bunlar meyarlar adlanır. Məsələn, sual cavabına iştirak etməsini mi? Məsələ həllində iştirak etməsini mi? Nəyi qiymətləndirəcəksə? Ay, sağ ol, əməkdaşlığını, fikrini ifadə etməyini mi? Bəli, nəyi qiymətləndirəcəksə, o meyarlar adlanır. Aydındır fikrim sizə. Yaxşı, siz sağ olun. Müəllimə, siz zəhmət olmasa bizə deyə bilərsinizmi? Şagirdiniz sizin təqdim etdiyi meyarı xoşlamır. Sizdən qiymət istəyir, kəmiyyət istəyir formativ qiymətləndirmədə. Nə edərsiniz müəllimə? Qumru müəllimə, bu çox problem yaradıb, amma bu mənim fikrimcə müəllim əvvəlcədən valideynləri və şagirdləri maarifləndirməlidir ki, ilin əvvəlində iclas keçirəndə və ya şagirdlərlə söhbət edəndə maarifləndirməlidir ki, biz o qiymətləndirmə ənənəvi dərs üsulunda qaldı. Orada biz şagirdin biliyinə qiymət verirdik 5 bal şkalasında. Amma kurikulumda biz şagirdin biliyinə yox, bacarığına meyar veririk. Artıq meyarlarla qiymətləndiririk. Bunu əvvəlcədən şagirdə və valideynə, çünki qarşılaşdığımız problem çox olub bu illər ərzində. Şagirdi və valideyni maarifləndirdikdən sonra onlar artıq başa düşürlər ki, burada bilik yox, bacarıq qiymətləndirilir və şagirdlərimə başa salıram ki, sizin biliyiniz, qiymətiniz summativdə biləcəksiniz. Bu meyar da sizin üçün ən yaxşı, siz nəyi bacarırsınız? Mən bura onu yazıram. Bəli, belə deyək də, neçə qiyməti aldıqlarını deyil də, neçə aldıqlarını deyil də, nəyi bilib, nəyi bacardıqlar, nəyi öyrəndiklərini, bu gün nəyi öyrənibdir, nəyi mənim sahibdir, ona fikir bildirilir. Neçə qiymət, ümumilikdə biz şagirdlərə qarşı bugün neçə aldın, hansı qiyməti aldın yanaşmasında olmamalıyıq, bugün sən nəyi öyrəndin, bugün sən nəyi bacardın, bu yanaşmada olmalıyıq, aydındır fikrim. Çox sağ olun. Bəli, mən o səviyyələr üzrə olanı məktəbli kitabçasına qeyd edə bilərik də. Bəli, bəli, qeyd oluna bilər. Dilarə, hətta etməliyik. Hətta nəyə görə şagird üçün əyani sübutdur ki, nəyə görə filan qiyməti alıbdır. Müəllimə, siz bizə zəhmət olmasa deyə bilərsinizmi? Heterogen siniflər nədir, homogen siniflər nədir? Heterogen siniflər belə deyim də müxtəlif tipli şagirdlər olur.
heterogen siniflərdə, yəni fikir müxtəlifliyi olur. Homogen siniflərdə isə şahitlərin elə bir ki, fikirləri eyni olur. Heterogen siniflər mənim zənnimcə daha yaxşı olur, yəni çalışqan olurlar. Bəli, baxın, bizim intellektlərimiz var. 8 dənə intellekt, hətta bəzi mənbələrdə 9 intellekt. 9 biri intellekt, var, bəli. Yalnız biri intellekt olsun. Bu homogen sinif eyni. Amma biri də var fərqli intellektlər olsun. Bu heterogen. Biz ona görə deyirik ki, hətta diferensial yanaşma heterogen siniflərdə tətbiq oluna bilər. Çünki heterogen müxtəlif cinsidir, diferensial yanaşmada müxtəlifliyi nəzərə alan bir yanaşmadır. Fikrim aydındır. Diferensiyel yanaşmada şagirdlərin müxtəlifliyini nəzərə almaq lazımdır. Orada məsələn fərd daxili şagirdlər var, şəxslər arası ünsiyyət bacarığı olan şagirdlər var. Bunların hamısını müəllim nəzərə almalıdır. Ay sağ olun, doğrudur. Minnətdaram Dilarə müəllimə. Təşəkkür edirəm. Sağ olun Qumur müəllimə. Keçə biləcəyəm mən. Niyə keçmisiniz müəllimə? Maşallah bu yaşda keçmisiniz, keçəsiniz. Gələcək fəaliyyətinizdə sizə uğurlar arzu edirəm. Çok sağ olun, çok sağ olun, var olun. Teşekkür ederim. Sualınızın gedene kadar benim her gün sual cevap edin. Başta, benim gözüm üstte. Başınız var olsun. Teşekkür ederim. Günlar müəllimə. Devam edelim yeni koşulmuş. Dersen Quliyeva Günlar müəllimə. Görüm düzdür. Gəl mənim axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Xeyir olsun. Günlar müəllimə. Zəhmət olmasa özünüzü bizə təqdim edərdiniz. Mən İbtidai sinif müəllimi Günlar Quliyeva. 2006-2010-cu illər ərzində Ağdabədə Pedagoji Kollecini İbtidai Təhsil İxtisası üzrə bitirmişəm. 2011-ci ildə Ağdam 14 sahəli texniki fənlər təmayülü məktəb liseyində müəllimlik fəaliyyətinə başlamışam. 2019-cu ildə yer dəyişmə vasitəsilə Ağdam 11 sahəli Köçkün Tam Orta Məktəbinə yer dəyişmə etmişəm. 12 illik fəaliyyətim vardır. Bu 12 illik fəaliyyətim ərzində bir çox ixtisas artırma təlimlərində iştirak etmişəm, sertifikatlarla təmin olunmuşam. Çalışmışam ki, bu illər ərzində şagirdlərimi vətənpərvər ruhda onları böyüdüm, yəni şəxsiyyət kimi formalaşdırım daha doğrusu. Müəllimlərin diaqnostik imtihanından 40 bal, amma sertifikasiya imtihanından isə 49 bal toplamışam. Yaxşı. Siz zəhmət olmasa deyə bilərsinizmi? Sağlam mənəvi psixoloji mühiti necə yaradırsınız sinifdə? Bildiyimiz kimi sağlam mənəvi psixoloji mühit şagirdlərin bir-birini incitmədiyi, bir-birinin sözünü kəsmədiyi, necə deyim, bir-birini dinlədiyi bir mühitdir. Bu mühiti də formalaşdırmaq üçün müəllim onlara mənəvi dəyərlər aşmalıdır, onlara qayğı ilə yanaşmalıdır. Dərs ilinin əvvəlində şagirdlərlə gözləntı prosedur, qaydalardan istifadə eləməlidir ki, sağlam psixoloji mühit qurulsun. Bəli, buzqıran strategiyalarından da istifadə edə bilər. Buzqıran nədir müəllimlər, deyim sizə? Buzqıran şagirdlərin bir-birini tanımasına şərait yaradır. Şagirdlər arasında soyuqluğu aradan qaldırır. Yaxşı. Bəli, bəli. Günlar müəllimə, təlim strategiyaları deyəndə nə nəzərdə tutulur? Təlim strategiyaları, yəni forma, üsul, planlaşdırma, bunlar nəzərdə tutulur. Yəni biz dərsimizdə nəyi tətbiq edəcəyik, hansı üsullardan, hansı formalardan istifadə edəcəyik, nə üzrə dərsimizi aparacaq, necə quracaq, odur. Təlim strategiyaları, bunu başa düşürəm. Bəli. Bəs hansı standartımız strategiyaların düzgün seçilməsində mühüm rol oynayır? Hansı standart? Alt standartımız. Ay sağ ol. Alt standartımız. Alt standart nə vaxt dəyişir? Siniflər üzrə. Bəli, səsim gəlir müəllimə sizə. Siniflər üzrə daim dəyişir. Hətta belə deyim də, alt standart daim dəyişsə də, məzmun etibarilə dəyişmir. Məzmunun davamlı inkişafını təmin edir. Müəllimə, məzmun xəttiniz hansılardır? Müəllimə. Gəlsən, ha. Günlar müəllimə, buradadır müəllimə. Günlar müəllimə, Quliyeva Günlar müəllimə. Çıxdı. Bir saniyə, Quliyeva Günlar müəllimə, səsim gəlir sizə.
Gülüyeva Gülnar müəllimə. Problem var yəqin çiçəkdə. Yaxşı, Cavidan müəllim, davam edək. Cavidan adı ilə qoşulan müəlliməmiz. Hansı müəllim, siz zəhmət olmasa deyərdiniz? Cavidan adı ilə qoşulan müəllim. Yaxşı, İlhamə müəllimə, buradasınız? Bəli, müəllimə, buradayım. Axır ki, müəllimə, axır ki. Necəsiz? Gəlin də. Sağ olun, çox sağ olun. Gəlin, davam edin. Müəllimə, təqdimatınızı götürmüşəm, hə, mən biləm bir dəfə. Yaxşı. Bəli, müəllimə. Yaxşı, siz zəhmət olmasa bizə qiymətləndirmənin prinsiplərindən danışardınız. Qiymətləndirmənin 4 prinsipi var. Birinci təlim nəticəsini həyata keçirməsində 4 prinsipi var. Bəlkə 2 də müəllimə həyata keçirilməsində istifadə olunan prinsip. Qiymətləndirmənin fəhmən təlim nəticəsini orada da belə eləyərəm. Yox, orada orada yuxarı edirsiniz. Kamera bağlıdır da ona görə. Çalın paylaşacağam müəllimlə. Etibarlıqdır, bir də etibarlıqdır, bir də validlikdir. Etibarlılıq, uyğunluq, validlik, etibarlılıq, realitet. Buyurun, zəhmət olmasın. Demək, uyğunluq qiymətləndirmədə uyğunluq, yəni müəllimin keçdiyi dərslərə uyğun müəllim test tərtib etməlidir. Yəni, hansı dərsi keçib, ona uyğun testlər qurmalıdır. Amma etibarlıqda isə, yəni dərs ilinin əvvəlində keçirdiyi testlər, əgər uşaq orada yaxşı nəticə göstəribsə, dərs ilinin sonunda da uşağın səviyyəsi əgər aşağıdırsa, burada etibarlılıq pozulub. Aşağı nəticə göstərilibsə, deməli uşağı burada etibarlılıq pozulub. Bəli, yəni bir qiyməti fərqli zamanlarda göstərməsi. Məsələn, 90 toplayıbsa, 90 ətrafı toplasın. 90-dan 50-yinsə nə dərəcədə etibarlıdır o test? Deməli, yaxşı. Deməli, pozulub burada. Bəli, bəli, müəllimə. Doğrudur. Yaxşı, Pərvani müəllimə. Sonra siz hazırlaşın. İlhamə müəllimə, siz zəhmət olmasa mən deyə bilərsinizmi? Əsas standart nə zaman dəyişir? Nə vaxt dəyişir? Əsas standart, deməli, qismən dəyişir. Əsas standart qismən dəyişir. Deməli, əgərləri şagirdin nailiyyəti yüksəkdirsə, baxın, məzmun xəttini daha da açıqlayan standartımız hansıdır? Məzmun xəttini daha da açıqlayan standartımız hansıdır, İlhamə müəllimə? Əsas standart. Ay, sağ olun. Əsas standartı daha da açıqlayan hansıdır? Alt standart. Ay, sağ olun. Məzmun xəttini dedik daha da açıqlayan əsas standart. Əsas standart o vaxt dəyişir ki, məzmun xəttində göstərilən bir bacarıq formalaşıb, daha mürəkkəb yeni bir bacarığa keçəndə dəyişir. Ona görə hətta bəli, hətta ona görə demişik ki, əsas standart əsasən dəyişməzdir, bəzən dəyişir. Nə zaman dəyişir bəs? Məzmun xəttində göstərilən... Ay, sağ olun. Formalaşıb digər. Bəli, bəli. İlhamə müəllimə. Bəli, bəli, doğrudur. Bəs yaxşı, yaxşı. Siz zəhmət olmasa deyə bilərsiniz mi mənə? Tədris vahidi nədir? Bölmələr üzrədir. Tədris vahidi bölmələr deməkdir. Bəli, tədris vahidi mövzuların tematik qrupudur. Bölmə və ya bəhsi bildirir. Bizim mövzumuzun hansı bölmədən olduğunu bildirir. Doğrudur. Bəs hansı planlaşdırmamızda yer alır? İllik planlaşdırmamızda. Ay, sağ olun. Bəs məqsəd hansı planlaşdırmamızda olur? Gündəlik planlaşdırmamızda. Məqsədi nəydən çıxarırıq? Məqsədi alt standartdan çıxardırıq. Alt standartın neçə funksiyası var? Alt standartın 4 funksiyası var. Birinci, təlim nəticəsinin müəyyən olunması, təlim nəticəsinin müəyyənləşdirilməsində zəruri zəmin yaradır, interaktivliyi təmin edir, strategiyaları düzgün qorunmasında mühüm rol oynayır, bir də məzmunun davamlı inkişafı. Təlim məzmunun davamlı inkişafını təmin edir.
Doğrudur. Davamlı inkişafını təmin edir. Bəs yaxşı. Deyə bilərsinizmi siz zəhmət olmasa mənə? İnteqrativlik nədir? İnteqrativlik, yəni inteqrasiya deməkdir. Üç cür inteqrasiya var. Fən üstü, fənlər daxili, bir də fənlər arası. Yaxşı. Fən üstü inteqrasiya nədir? Fən üstü inteqrasiya həyatla əlaqalandırmaq deməkdir. Bəs iki və ya daha artıq fənin bir-biri ilə əlaqələndirilməsi? Fənlər arası inteqrasiya deməkdir. Bir fənin siniflər üzrə əlaqəsi? Fən daxili, üfüqi və şaquli inteqrasiya deməkdir. Üfüqi inteqrasiya sinifdə, sinifdə, amma şaquli inteqrasiya deməkdir. Şaquli siniflər üzrədir. Üfüqi məzmun xətləri üzrədir. Şaquli də siniflər, yəni məzmun standartları üzrə, üfüqi də məzmun xətləri üzrə. Məzmun xətləri düzdür. Aydındır. Yaxşı, siz zəhmət olmasa deyə bilərsinizmi? Diagnostik qiymətləndirməni hansı üsullarla apardınız? Diagnostik qiymətləndirməni BBD, klaster, çıxış bileti, sonra BB. Çıxış biletini formativ qiymətləndirmədə və refleksiyada apardıq. Deməli, müzakirədir, sinifdə aparılan sorğudur, BB-dir, klasterdir, müəllimin hazırladığı test tapşırıqlarıdır. Doğrudur. Bəs diagnostik qiymətləndirmənin nəticələri harada saxlanıldı? Şagird portfeliyasında saxlanılır. Portfelio nədir? Kimin iştirakı ilə hazırlanır? Portfelio müəllim, şagird, valideyn tərəfindən hazırlanır. Şagirdin şəxsi işləri orada saxlanılır. Ay, sağ ol. Mühüm sənədlər qovluğudur. Müəllim, şagird, valideyn tərəfindən təhsil üst bucağı, belə deyək, əsnasında hazırlanır. Minnətdaram İlhamə müəllimə. Təşəkkür edirəm. Siz sağ olun. Pərvanə müəllimə, səsim gəlir sizə. Bəli, müəllimə, gəlir. Gəlir. Müəllimə, təqdimatınızı götürmüşəm mən sizin. Bəli, götürmüşsünüz, bir dərs qoşulmuşam. Yaxşı. Onda siz bizə zəhmət olmasa danışın meyarlar haqqında. Meyar nədir? Meyar bizim şagirdə çatdırmaq istədiyimiz, nəyi qiymətləndirəcəyimizdir. Şagirddə nəyi qiymətləndirəcəksə, bu meyarlardır. Meyarın özünün rubriklərdəki formalarından danışmalıyam, müəllimə, yoxsa necə? Meyarı nəyə əsasən müəyyən edirik? Meyarlarımızı nəyə əsasən müəyyən edirik? Meyar məqsədə görə. Ay, sağ olun. Müəllimə, bəs keyfiyyət səviyyələrimiz hansılardır? Dörd keyfiyyət səviyyəmiz var. Qeyri-kafi, kafi, yaxşı və çox yaxşı. Ay, sağ olun. Yaxşı, siz bizə deyə bilərsinizmi? Bəs analitik rubriklər nədir, holistik rubriklər nədir? Rubriklərin növləridir bunlar. Analitik rubrikdə bir meyardan bir neçə mühakimə çıxarıla bilər. Holistik rubrikdə bir meyardan elə bir meyardan bir mühakimə olur. Sinif fəaliyyətlərində hansı daha yaxşıdır? Sinif fəaliyyətlərində yəqin ki, analitik yaxşı olur. Bəli, bəli, analitik daha yaxşıdır. Yaxşı, ekstravert şəxsiyyət tipi nədir? Bəs introvert şəxsiyyət tipi necədir? İntrovert şəxsiyyət tipi daha çox özünə qapalı, fərd daxili işinə məşğul olanlardılar. Bunlar belə qapalı deməyək, bunları elə bir başqa fikrini diqqətlə dinləyirlər, amma axırda öz qənaətlərinə gəlirlər. Yəni, öz fikirlərində hansı varsa o ideyanın dalına gedirlər. O fikri daha amma dinləyirlər, amma öz bilgilərini. Bəli, bəli. Onu daha düzgün hesab edirlər. Ekstravertlər isə əksinə ətrafın təsiri daha güclüdür. Onlar başqalarının təsiri altına çox tez düşürlər. Öz fikirlərini çox tez dəyişə bilirlər. Bunların ikisinin qarışığından da bir ambrovert var. Ambrovert, bəli. O da hər ikisinin xüsusiyyətlərini özündə daşıyır. Ay, tamam. Deyir, bəzən elə sən ne edirlər ki, introvert özünə qapanıqlıdır. Xeyr, özünə qapanıqlı olsun, dinləməzdir. Hamını dinləyir, sadəcə sonda öz bildiyindən gedir. Bəli, yaxşı müəllimə. Bəs heterogen siniflər nədir, homogen siniflər nədir? Bunu bilmirəm müəllimə. Heterogen. Heterogen müxtəlif.
məsələn, intelliklərimiz var da, verbal lingvistik intellekt, məntiq, riyazi, məkan, vizual, bədən, kinestetik və s. Heterogendə müxtəlif olur. Həmçinin şəxsiyyət tipləri orada həm ekstravert olur, həm introvert olur, həm ambivert olur. Müxtəlif cinsli olur. Heterogendə müxtəlif cinsli olur. Homogendə isə eyni cinsli olur. Hetero müxtəlif, homogen eyni. Aydındır. Eyni şagirdlərini toplamaq. Bəli, bəli, məsələn, bəli, bəli. Orada biz qeyd edirik ki, məsələn, yalnız ekstravertlər olur, yalnız məntiqi riyazi olur. Bu homogendir. Amma qarışıq olması, müxtəlif olması heterogen olur. Aydındır. Bəli, aydındır. Bəs gözlənti prosedur qayda nə zaman hazırlanır? Fəal dərs. Dərsin sinifin idarə olunması üçün ümumiyyətlə, iki cür müəllim tipi deyirik var. Bir reaktiv, bir də proaktiv müəllim. Proaktiv müəllimin əvvəlcədən gözləntisi, proseduru, qaydası olmalıdır. Gözlənti, yəni şagird əvvəlcədən bilməlidir ki, hansı gözləntiləri var. Adətən üç gözlənti deyirik. Bir, məsuliyyətli olun, hamıya diqqətlə yanaşın. Hörmətli. Bir də təhlükəsizliyə əməl edin. Bu gözləntilərin nələrdən ibarət olduğunu şagirdlər bilməlidir. Ümumiyyətlə, şagirdlərdə prosedür, gözlənti və qaydaları 21 gün ərzində formalaşdırmaq lazımdır. Müəllim bunları daima təkrarladıqca şagirdlər bunları öyrənirlər. Və prosedurlar isə elə bir alqoritmdir, müəyyən ardıcıllıqlardır. Bəli, bəli. Bu ardıcıllıqlarda şagird nəyə əməl eləməlidir, nə şəkildə olmalıdır? Məsəl üçün, sinifə girəndə hansı ardıcılıqla daxil olmalıdır, dərsə gecikibsə, bu ardıcılıqlardır. Və burada da üç addım var. Deməli, öyrət, məşq et və möhkəmləndir. Aynen. Şagird burada da bilməlidir ki, onun hansı müsbət nəticə ilə əgər bu qaydaları, proseduraları pozacaqsa, hansı mənfi nəticə ilə qarşılaşacaq, yox, əgər yaxşı əməl eləyibsə, onu hansı müsbət nəticə gözləyir. Və qaydalar da bu şəkildədir. Əgər qaydalar da pozularsa, bu zaman müəllim özünün qaydalara aid olar. Şagirdin adını lövhədə qeyd eləyə bilər. Yox, əgər bunun şagirdin xarakterinə pis təsir göstərəcəyini, onun sarsılacağını düşünərsə, onda sarı kartdan istifadə eləmək mümkündür. Bir də modeli önə çıxartmaq olar. Şagirdin hazırladığı hər hansı bir modeli önə çıxartmaqla sanki ona bir xatırlatma eləyir ki, burada artıq doğru hərəkət eləmədin. Ay, sağ ol. Ona görə mütləq bunlara əməl eləmək və müəllim özü də daima bunları unutmamalıdır. Tez-tez əməl eləməlidir, şərh xatırlatmalıdır. Belə olduqda prosedurlar yaddan çıxmayacaq və dərsimiz də bizim səmərəli dərsə çevriləcək. Dərsdə xaos olmayacaq, səmərəli öyrənmə mühiti yaranacaq. Bəli, yəni müəllim israrlı olmalıdır. Nə, müəllim nəyi bacarmalıdır deyəndə onu da əlavə edə bilərik ki, müəllim israrlı olmağı bacarmalıdır. Hansı ki, prosedurların öyrədilməsi zamanı da israrlı olmağı bacarmalıdır. Gözlənti mesajda ötürdüyümüz prosedur bir qrup spesifik addımlardır, alqoritmlərdir, ardıcıllıq sırasıdır. Qayda isə hər hansı bir mənfi davranışa məhdudiyyət qoyulur və aradan qaldırılması üçündür. Pərvanə müəllimə, onlayn tədris neçə yerə bölünür müəllimə? Onlayn tədris sinxron və asinxron tədrisə bölünür. Sinxron tədris bizim bu hal-hazırda sizinlə elədiyimiz dərsimiz sinxron tədrisdir. Yəni, şagirdlə birbaşa əlaqə olur, konstruktiv rəy vaxtında, anında vermək mümkündür. Müəyyən cədvəl var və həmin vaxt ərzində şagirdlər dərsə qoşulurlar. Asinxron tədris də onlayn dərsin bir növüdür. Amma burada müəyyən konkret bir vaxt yoxdur. Şagirdlərin fəaliyyətinə anında yox, müəyyən gecikmələrlə, müəyyən vaxtlarla rəy verilir. Sonra müəllim mövzunu atır, videolar şəklində qrupa atır və şagird onu nə vaxt görürsə, o dərsdə o zaman hazırlaşır, o tapşırığı o zaman yerinə yetirir. Bəli, bəli. Dərslər bunların ikisinin qarşılığı olan dərs. Bəli, istənilən iki tədrisin birgə istifadəsi hibrid tədris adlanır. Əla, təşəkkür edirəm Pərvanə müəllimə, xeyli ilə iş var, minnətdaram. Sağ olun. Siz sağ olun. Zahmi qadilə. Hər vaxtınız xeyir, Sədaqət müəllimə. Qumru müəllimə, mən bir dənə icmal yazmışam, onu istəyirəm sizə məsləhətləşim. Mənə atın müəllimə. Olar, mənə atın, dərsdən sonra baxacam icmalınıza, yaxşı?
Mənə atın dərsdən sonra baxacağım icmalınıza. Belə olmaz, 2 dəqiqə məsləhət verəsiniz. Müəllimə, müsahibəni götürüm. İndi qaydı dayandırandan sonra cavablayarıq. Çünki növbə gözləyir hər kəs. Hər kəs müsahibə götürməli. Mən də bircə dəfə danışmışam müəllimə. Ya elə sizlə gəlin götürək, nə gözəl. Yaxşı. Siz zəhmət olmasa müəllimə, bizə danışın elə formativ qiymətləndirmədən. Formativ qiymətləndirmə gündəlik qiymətləndirmədir. Formativ qiymətləndirməni biz əsasən meyarlara əsas aparırıq. Meyarları biz çıxardırıq məqsəddən, məqsədi isə alt standartdan. Deməli biz birinci növbədə formativ qiymətləndirməni aparanda ilk növbədə uşaqlara, şagirdlərə biz məqsədi aydınlatmalıyıq, başa salmalıyıq, məqsədi yəni elan eləməliyik. Çünki uşaqlar bilməlidir ki, sonda biz onları necə qiymətləndirəcəyik, onlar nəyə cavab verməlidir, nəyə əsasən qiymət alacaqlar. Deməli, sonda da biz bunları kəmiyyətlə qiymətləndirmirik, sadəcə olaraq onları meyarlarla qiymətləndiririk. Bu meyarlarda 4 səviyyə üzrə qiymətləndiririk şagirdləri. Deməli, birinci səviyyədə olan şagird, demək olar ki, çox zəyif olur. Qeyri-kafi. Bəli, qeyri-kafi, sonra kafi, onun yaxşı, çox yaxşı. Deməli, 4-cü səviyyədə olan uşaq çox yaxşı. Ay, sağ olun. Müəllimə, siz zəhmət olmasa mən deyə bilərsinizmi? Yüksək texnologiyalı dərs deyəndə nə nəzərdə tutulur? Yüksək texnologiyalı dərs o deməkdir ki, yəni orada bütün texniki vasitələrdən istifadə eləmək mümkün olsun. Sinifin tərtib, sinifdə yəni tərtibat daha yaxşı olsun. Ümumiyyətlə dərsə lazım olan bütün avadanlıqlar olsun o sinifdə. Yüksək onda texnologiyalı, bəli, bəli, müəllimə. Yüksək texnologiyalı dərslər texniki təminatların köməyi ilə reallaşan dərslərdir. Bura ağıllı lövhələrdir, KT-dir, tabletdir, planşetdir, lövhədir, ağıllı lövhədir, elektron lövhələrdir. Yəni, KT, texniki təminat tələb edir. Bunlar yüksək texnologiyalı dərslərdir. Biri də var aşağı texnologiyalı dərslər. Amma aşağı texnologiyalı dərslərdə texniki təminat tələb etmir. Oxuyub, yazaraq, belə deyək də, kitab, dəftər oxuyub yazaraq öyrənmə. Yüksək texnologiyalı dərslərə tərs sinif modelini misal göstərə bilərik. Tərs sinif modeli necədir? Tərs sinif modelinin təşkili qaydası belədir ki, müəllimə dərsi burada əvvəlcədən atır şagirdə. Şagirdə əvvəlcədən atır və şagirdlər istədiyi bir mühitdə, rahat bir mühitdə dərsə qulaq asırlar. Dərsə qulaq asırlar evlərində rahat bir mühitdə. Daha sonra isə şagirdlər məktəbə gəlirlər. Daha sonra isə şagirdlər məktəbə gəlirlər. Hətta tərs sinif modelinin müsbət tərəflərindən, yaxşı tərəflərindən biri də odur ki, şagird biliyi məcbur olduğu mühitdə deyil də, istədiyi rahat bir mühitdə əldə edir. Biri var məktəbdə öyrənsin, biri də var amma oturub evdə rahat bir şəkildə öyrənsin. Elə ona görə demişik ki, tərs sinif modelində şagird biliyi məcbur olduğu mühitdə deyil də, özünə rahat olan bir mühitdə əldə edir. Və digər bir faydası. Burada müəllim dərsi nə qədər istəsə paylaşa bilər də sayı itibarilə çox şagirdə əhatə edir ki, video dərsdir, göndərə bildiyi qədər. Həmçinin burada fərqli dərslər ata bilir. Fərqli dərslər ata bildiyinə görə deyirik ki, differensiallaşmanı da təmin etmiş olur. Aydındır müəllimə? Mənfi tərəfi də odur ki, texniki təminat olmasa reallaşa bilməz. Belə deyək də, şagirdlər burada problemlə rastlaşarlar dərslərə. Ay, sağ olun. Və aşağı texnologiyalı dərslərə də kinestetik təlimi misal göstərə bilərik. Kinestetik nədir? Kinestetiklə praktikaya əsaslanır. Toxunaraq öyrənir, hərəkətlə öyrənir. Ay, sağ olun. Məsələn, laboratoriyada işləməkdir. Bunlar kinestetikdədir. Bəli, yaxşı, siz zəhmət olmasa bizə deyə bilərsinizmi, bir dərs üçün maksimum neçə məqsəd çıxarmaq olar? Bir dərs üçün maksimum 3 məqsəd çıxartmaq olar, amma 2 olsa mən elə gəl daha yaxşı effekt verər, çünki bir 45 dəqiqə ərzində bunu biz öyrək. Bəli, indi o dərsdən mövzuya dəyişə bilər. Mövzudan mövzuya dəyişir, bəli. Mövzu əgər biraz qismən yüngül olarsa, 3 məqsədi yerinə yetirmək olar. Ağır mövzularda, geniş mövzularda 2 məqsəd daha yaxşı olar. Ümumiyyətlə, bəli. Yəni 3-ə qədər olar. 3-dən artıq effekt verməz. Bəli, alt standartdan təlim nəticəsi çıxaran zaman müəllimlərimiz bəzən səhvlərə yol verirlər. O səhvlər hansılardır? Mənə deyə bilərsiniz zəhmət olmasa.
Bəli, o səhvlərdən birincisi odur ki, alt standartı məqsəd kimi götürülür. Olmaz. Sonra məqsəd əvvəlcədən elan olunmalıdır şagirdlərə. Şagirdlər bilməlidir ki, sonda nə ilə qiymətləndiriləcək, nəyə əsasən. Sonra... Doğrudur. Müəllim mərkəzdə olması səhvdir. Şagird mərkəzdə olmalıdır. Bəli, bəli, şagird yönümlü olmalıdır. Bəli, baxın. Bildiyimiz kimi məqsədimizi alt standartdan çıxarırıq. Müəllim alt standartdan məqsəd çıxaran zaman təəssüflər olsun ki, səhvlərə yol verirlər. Bu səhvlər hansıdardır? Alt standartın özünü məqsəd kimi götürürlər. Bir növ vəziyyət vermirik də məqsədi çıxarmırıq. Alt standartın özünü məqsəd kimi götürürük. Yanlışdır. Alt standart dövlətin təsir alan, təsir verən qarşısına qoyduğu minimal tələbdir. Məqsədimizi alt standart əsasən müəyyən edirik. Alt standartın özünü məqsəd kimi götürə bilmərik. Edilən səhvlərdən biri bu. Digər bir səhv, şagirdlərə bildirilməməsi. Bəzən müəllimlər ilə düşünürlər ki, şagirdlərə bildirilməməli məqsəd. Lakin yanlışdır. Deyir müəllim, məqsədini şagirdə bildir. Şagirdə bildir ki, şagirdin bilsin ki, 1.45 dəqiqənin sonunda hansı biliyə bacarığa yiyələnəcək? Digər bir səhv, bir dərs üçün həddən artıq sayda məqsəd olması, lakin bir dərs üçün maksimum 2-3 məqsəd olmalıydı. Digər bir səhv, müəllim mərkəzli olması, biri var deyim müəllimin köməyi ilə edir, öyrədir. Bu yanlışdır. Şagirdin özü etməlidir. Müəllim mərkəzli olmamalıdır, şagird mərkəzli olmalıdır. Həddən artıq mürəkkəb sayda olması. Necə? Biri var, mən deyim ki, məsələn, insan orqanlarını mənə izah edir. Mən burada artıq nə bilim hansı orqanı izah edir. Bu yanlışdır. Və bir də statif feillər olması. Statif feillər olmamalıdır, dinamik feillər olmalıdır. Statif feillər hansılardır? Bəli, statif feillərimiz görür, bilir, bacarır, əzbərləyir, malikdir, toplayır. Bu kimi olmamalıdır. Hətta öyrənir də olmamalıdır və ya öyrədir də olmamalıdır. Bunlar səhvlərdir və onu da qeyd edim ki, müəllimin köməkliyi ilə də, məsələn, deyirəm müəllimin köməkliyi ilə izah edir. Bu da olmamalıdır. Birbaşa şagirdin fəaliyyətinə yönəlməlidir. Şagirdin özü etməlidir. Kim öyrədir? Müəllim öyrədir. Kimin köməkliyi ilə izah edir? Müəllimin köməkliyi ilə. Effektivdir? Heç də. Bəs necə olmalıdır? İzah edir, şərh edir, ümumiləşdirir. Kim edir? Şagird edir. Effektivdirmi? Bəli. Aydındır mı? Bəli. Minnətdaram Sədaqət müəllimə. Təşəkkür edirəm. Yaxşı. Mən sizə minnətdaram. Sağ olun. Siz sağ olun. İcmallara da baxacağım. Sadəcə qeyd edirəm. Eləcə sual cavab videosudur. Ona görə toxunmadım. Zamiq adı ilə qoşulan müəlliməmiz. Səsim gəlir sizə. Qumru müəllim, olar sizə bircə kəlmə söz deyir. İki də dəqiqəlik. Olar, olar gülər müəllimə. Qumru müəllim, müsahibəyə gedənlərin hamısı deyir ki, ən çox bizə dinləyib oxuma, anlayıb oxumadan deyir sualı. Bəli, bilmirəm. Çox xəşildim. Sual gedəndə yanaşırdınız müəllim. Bilmirəm. Başda bəlkə dinləməmsiniz. Başda da demişəm onlara aid suallar, hətta əlavələrdir. Yenə təkrar deyərik, narahat olmayın. Sağ olun müəllimə. Siz sağ olun. Yaxşı, Zamiq adı ilə qoşulan müəlliməmiz. Siz zəhmət olmasa... Hər vaxtınız xeyir. Siz bizə diferensial yanaşmadan danışın, zəhmət olmasa. Mənim diferensial yanaşma fərdi və fərqli yanaşmadır. Şagirdlərin marağını, istəyini nəzərə alan yanaşmadır. Aha. Diferensial yanaşma dərsin hansı komponentlərində öz əksini tapır? Mənim onu yadımdan. Şagirdə keçdiyimiz mövzu. Məzmun, o mövzunu təşkil etməyim, hansı iş üsulu, hansı iş forması ilə təşkil etməyim, proses, şagirdlərimin onu mənə təqdim etməsi, nəticə və sonda da qiymətləndirmə. 4 komponentdə. Birinci, şagirdə keçdiyimiz dərs. Şagirdə keçdiyimiz dərs adlanır ötürülən informasiya məzmun. O dərsi təşkil etməyimiz hansı iş üsulu, iş forması ilə adlanır proses, sonda şagirdlərimin onu mənə təqdim etməsi adlanır nəticə, mənim onu onları fikir bildirməyim, münasibət bildirməyimiz adlanır qiymətləndirmə.
4 komponent öz əksini tapır. Məzmun, proses, nəticə və qiymətləndirmə. Aydındırmı? Bəli. Yaxşı, siz bizə deyə bilərsinizmi? Oxuyub anlama bacarıqlarını şagirdlərinizdə necə formalaşdırırsınız? Oxu strategiyalarından istifadə etməklə, səsli oxu, səssiz oxu, şuurlu oxu, intonasiya ilə oxu, mətnlərə, hissələrə ayırmaqla oxu, hissələrə başlıqlar verməklə oxu. Bəli. Mətnin giriş, əsas sonluq hissəsinə ayırmaqla oxu. Bəli. Dinləyib anlamanın oxuyub anlamadan fərqi nəyidədir? Dinləyib anlamanı dinləyərək anlayırsan, oxuyub anlamanı da oxuyaraq anlayır. Hansı dinləyib anlama audio, yəni eşidərəkdir. Oxuyub anlama isə vizual görərəkdir. Görərək, yəni oxuyur anlayır. Oxuyub. Məzmun xətlərində də dinləmə birinci məzmun xətlidir, oxuma ikinci məzmun xətlidir. Bəli. Öyrənmə tərzlərimiz hansılardır bəs? Öyrənmə tərzləri. Dediniz ki, vizual öyrənmə məsələn, öyrənmə tərzlərinə keçid etdik. Vizual öyrənmə. Vako sözü ilə yadımızda saxlayırdıq. Vizual öyrənmə, bəli, görərək öyrənmə, audual öyrənmə, eşidərək öyrənmə, kinestetik toxunaraq öyrənmə, bir də oxuyub yazaraq öyrənmə. Ay, sağ ol. Yaxşı, kinestetik öyrənənlər necə öyrənir müəllimə? Toxunaraq öyrənir də müəllim. Hərəkətdə, kinestetik rollu oyunlar, praktikaya əsaslanır. Doğrudur. Yaxşı, siz zəhmət olmasa deyə bilərsinizmi? Sinifdə təlim fəaliyyəti neçə formada quruldu? 4 formada müəllim. Hansılardır? Fərdi, qruplarla, cütlərlə, bir də kollektiv. Bəli, kollektivlə, bütün siniflə. Hansında fərqli fəaliyyətləri həyata keçirdilər? Qruplarla. Bəli, qruplarla. Müəllimin də şagirdlərə qatılmaq imkanı olan iş forması hansıdır? Kollektivlə də ola bilər, qrupla da ola bilər mənim. Bəli, bəs müəllim şagirdlərə qatılırsa kollektivlə iş forması qruplarına scaffolding deyə də bilir. Müəllimə, işgüzar səsküy nədir, xatik səsküy nədir? Hansının olması sinifdə normaldır? İşgüzar səsküyün olması normaldır, müəllim. Niyə? İşgüzar səsküy, çünki uşaqlar müzakirə aparır, mübadilə aparır, qruplarla işləyir, cütlərlə işləyir, yəni bir... Sual verir, bir-birindən cavab alır, o işgüzar səsküyüdür. Ay, sağ olun. Deməli, var xaotik səsküy, var işgüzar səsküy. Xaotik səsküydə bir növ əlavə də, belə deyək, öyrənmə ilə bağlı olmur. İşgüzar səsküydə öyrənmə ilə bağlıdır. Sanki, belə deyək, məlumat mübadiləsi aparır, müzakirəsi aparır. İşgüzar səsküyündə olması normal bir haldır. Doğrudur. Yaxşı, siz deyə bilərsinizmi? Direktor sinifə giribdir. Sinifdə görür ki, səsküy var. Nə edərsiniz belə bir hal olsa? Yəni, bu işgüzar səsküy olarsa normaldır da. Direktor da görər ki, bir işgüzar səsküydür, yəni... İrad bildirməz. Amma xaotik səsküy olarsa, yəni dərsdən sonra direktora gedib üzr xahlıq eləmək olardı. Sinifdə xaotik səsküy olur. Xaotik səsküy sinifdə prosedurlar, qaydalar qoyar ki, bunu da deyim, bax orada mütləq. Gözləntimiz, prosedurumuz, qaydamız varsa deyək, bizim sinifimizdə niyə də xaotik səsküy olsun? Olsa işgüzar səsküy olar. Ay, sağ olun. Bəli, bəli, doğrudur. Yaxşı, direktor dərs prosesində hər hansı bir şagirdinizə çağırır, 5 dəqiqəli icazə istəyir. Nə edərsiniz? Özü gəlir, çağırır. Aha. Olmaz, icazə vermək olmaz. Bəli, direktora da verməlik də düzdür. Direktora da verməlik də, deyərik ki, dərsdən sonra. Bəli, həm də ümid edirik ki, direktor da
gözlənti, prosedur, qaydalardan belə deyək də xəbərdardır. Direktor da gəlib istəməz. Valla, mənim direktorum mənə bir dəfə gəlib heç bir şagirdə icazə istəməyibdir. Bir neçə ildə artıq o məktəbdəyəm. Özüm də həmişə müşahidə edirəm. Heç vaxt gəlib istəməyibdir. Sözü də olanda deyib dərsdən sonra gəlsin filan şagird. Əvvəla burada biz direktorları da belə deyək də, o deyək ki, onlar da artıq dərsdən sonra çağırır, amma olsa əgər çağırsa, biz burada bir... Olur da müəllimə, olur da istəyirlər, amma orada deməməliyik. Ay, sağ olun, deməyək. Həqiqətən elə direktor olur ki, çağırmır da heç. Bəzən öz direktoruma misal göstərdim məsələn. İnanın, 3 ildə artıq orada, 3 ildə mən görməmişəm ki, o bir dənə şagirdi çağırsın. Bunları da demək lazımdır ki, bəzən belə deyək də, direktorlar da heç çağırmır, amma olsa da biz bildirməliyik ki, dərs zamanı olmaz. Çünki dərs zamanı həm bizim gözləntilərimiz, prosedurlarımız, qaydalarımız var. Həmçinin mən icazə versəm, mən nə biləcəm ki, mənim şagirdim məqsədə çatıb, yoxsa... Ay, sağ olun, yoxsa çatmayıbdır. Yaxşı, siz zəhmət olmasa deyə bilərsinizmi? Hansı iş üsulumuzdur ki, bu iş üsulunda biz qeyd edirik ki, şagirdlərdə müxtəlif kreativ ideyaların bir araya gətirilməsi və bölüşdürülməsi baxımından faydalıdır. Beyin həmləsidir, mən. Beyin həmləsidir. Beyin həmləsidir. Ay, sağ olun. Beyin həmləsidir ki, səhv deyəni, düz deyəni mühakimə etmirik. Motivasiya zamanı da istifadə edirik. Minnətdaram müəllimə. Təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun. Var olasınız. Cəmilə müəllimə, davam edək. 12-də bitəcək dərs. Valla, bilmirəm hələ gün müəllimə. Görək. Cəmilə müəllimə, səsim gəlir sizə. Rosa müəllimə, səsim gəlir sizə. Müəllimə, olar mən? Buradayım, müəllimə, buradayım. Tamam, sonra da, eşitmədim müəllimə, sonra da sizlə müsahibə deyirsinizsə, sizlə götürəcəm. Cəmilə müəllimə, özünüzü təqdim etmisiniz sizə? Bəli, keçən dəfə etmişim. Yaxşı, siz zəhmət olmasa, bizə deyə bilərsinizmi? Dinləyib anlama bacarıqlarını, oxuyub anlama bacarıqlarından fərqi nə idi oldu? Dinləyib anlama bacarıqlarında dinləyərək, əvvəl şagirdlər mətni dinləyirlər, sonra başa düşürlər, anlayırlar. Amma oxuyub anlamada, oxuyaraq anlama baş verir. Bəs şagirdlər mətni oxuyurlar. Bəli, bəli. Bəs oxuyub anlama bacarıqlarını formalaşdırmaq üçün nəylərdən istifadə etmək lazımdır? Oxuyub anlama bacarıqlarını inkişaf etdirmək üçün oxu strategiyalarından istifadə edirik. Ay, sağ ol. Məsələn, burada var, səsli oxu var, səssiz oxu var, sürətli oxu var. Sonra qeyd götürməklə. Qeyd götürməklə, bəli. Rollu oxu, bəli, faydalı oxu, oxu, doğrudur. Tənqidi oxu, doğrudur. Bəs yaxşı. Baxın, sizə belə bir sualım olacaqdır. Yazı bacarıqlarını yoxlayarkən nəyə diqqət yetirmək lazımdır? Yazı bacarıqlarını yoxlayarkən. Yazı bacarıqlarını yoxlayarkən nəyə diqqət yetirmək? Ay, sağ olun. Yazı bacarıqlarını yoxlayarkən nəyə diqqət yetirmək lazımdır? Orfoqrafik səhvlərə diqqət edirik. Sözlər arasında əlaqəni düzgün qurub qurmadığına diqqət edirik. Üçün xətt qaydaları. Bəli. Belə deyək də, estetik görünüşünə, funksionallığına, funksionallığına nədir? Yəni, hansı yaxındadır? Bəli, estetik görünüşünə, funksionallığına, hərflərin belə deyək də, bir-birinə birləşməsinə, xətlərinə, estetik görünüşünə, funksionallığına, oxuqanlığına da hər birinə diqqət yetirmək lazımdır. Doğrudur. Məzmun xəttiniz hansılardır bəs? Məzmun xətti Azərbaycan dilindən dinləyib anlama və danışma, oxu, yazı, dil qaydaları. Ədəbiyyatdan da ədəbiyyat və həyat həqiqətləri şifahinin yazılır. Məzmun xəttinin məzmunu nə vaxt dəyişir məzmunu? Məzmun xəttinin məzmunu heç vaxt dəyişmir.
Ay, sağ olun, doğrudur. Heç belə deyək də, məzmun xətti dəyişmir və məzmun etibarilə də dəyişmir. Evet. Yaxşı, təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi nədir? Məzmun standartları. Nailiyyət. Nailiyyət səviyyəsinə. Məzmun nəzərdə tutulan. Təhsil alanların nailiyyət qiymətləndirmə standartları deyir müəllim, kənara görə qiymət vermə. Sənin şagirdinin biliyi, bacarığı nəyədirsə, ona görə qiymət ver. Qiymətləndirmə standartları təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Müəllim kənar səbəblərə görə qiymət verməməlidir. Şagirdinin biliyi, bacarığı nəyədirsə, onu qiymətləndirməlidir. Müəllimlər, bilik bacarığa qoyulan dövlət tələbi məzmun standartıdır. Nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi qiymətləndirmə standartıdır, kənara qiymət verməsin, nailiyyətinə qiymət versin. Bilik bacarığa qoyulan dövlət tələbi məzmun standartlarıdır. Aydındır mı? Bəli. Müəllimə, inteqrasiya nədir? İnteqrasiya inteqrativlikdir də, əlaqə yaratmaqdır fənlər arasında, fən daxilində. Sonra fən üstü inteqrasiya var, fənlər arası var, fən daxil inteqrasiya var. Bəs inteqrativliyi təmin edən standartımız hansıdır? Alt standart. Ay, sağ ol, alt standartdır. Alt standart nə vaxt dəyişir? Alt standart daim dəyişir. Bəs məzmunu? Məzmunu dəyişmir. Məzmunun davamının inkişafını təmin edir. Ay, sağ olun. Əla, doğrudur. Yaxşı, qiymətləndirmənin uyğunluq prinsipi deyərkən nəyi nəzərdə tutduq? Qiymətləndirmənin uyğunluq prinsipi deyəndə, yəni mən hansı mövzunu şagirdə keçmişəmsə, onu qiymətləndirirəm. Başqa hansı mövzunu keçmişəmsə mən öz istədiyim kimi çatdırdım bunu biraz. Hansı mövzunu ondan keçmişəmsə o qiymətlə o qiymətləndirməni tələb edirəm. O qiymətləndirməni aparmam daha doğrusu. Ay, sağ olun. Belə deyək, nəzərdə tutulan bilik bacarıqları formalaşdırıb, nəzərdə tutulmayan bilik bacarıqları ölçmək olmaz. Müəllim nəyi keçibsə, nəyi tədris edibsə, onu ölçməlidir. Aydındır mı müəllimə? Yaxşı, şagird sayı çox olarsa, hansı iş formasını həyata keçirmək problemli olar? Fərdi iş formasını. Nəyə görə fərdi iş forması? Çünki hər bir şagirdin tək-tək ona rəy vermək çətin olar. Bəli. Fərqində olmadan sinifdə kobud söz işlətsəz nə edərsiniz? Çalışaram kobud söz işlətməyim, amma fərqində olmasam işlətsəm də üzr istəyərəm. Çalışaq ki, heç burada işlətməməliyik biz. Bəli, işlətməməliyik, çünki kobud söz işlətməməliyik deyirik. Müəllim sinifdən daxil olarkən hər bir şeyi qapının çölündə qoyub sinifə daxil olur, unudur hər bir şey. Yəni, əsəbi də olsa, gərgin bir vəziyyətdə olsa sinifdə müəllim kobud söz işlətməməlidir. Çünki müəllim rol modelidir. Müəllim şagirdlərində hansı davranışı görmək istəyirsə, özü də o hərəkətdə olmalıdır. Mən kobud söz işlətsəm, mənim şagirdim də kobud söz işlədəcəkdir. Ona görə deyirik ki, müəllim rol modelidir. Müəllim şagirdlərdə hansı davranışı görmək istəyirsə, o davranışı bəsləməlidir. Bəs etik davranış qaydalarımız hansılardır, müəllimə? Etik davranış qaydaları, qanunun aliliyi var, qərəzsizlik var, konfesiyonluq var, sonra ictimai etimad var. Sonra loyallıq var. Vicdanlılıq, mədəni davranış. Qərəzsizlik var, mədəni davranış var. Ay, sağ olun, doğrudur. Təşəkkür edirəm müəllimə, minnətdaram. Müəllimə, indi bilirəm bütün müəllimlər hamısı narahatdır bu imtahana görə. Sizcə belə cavab verməklə biz
keçərik müsahibə. Keçəndən niyə keç, necə keçibdi? Valla keçəsinə rahat olmuyor. Baxın, sadəcə inanın özünüzə. İnanın, cavablandırın. Orada da belə deyim də, ayrı sizə kənar bir şey yoxdur. Özü də ixtisasınızdandır. Bilim adamı deyirik. Hər şeyi bilmək məcburiyyətində deyirik. Amma baxın, bilmədiyimizi də necə tərzdə cavablandırıb deyirik. Ona görə... Burada bir qrupa atmışdılar ümumi təhsilin idarə olunması da sonra onlar yox müəllimə mən soruşuram ki kitabda var onlar düşə bilər bizə idarə olunma düşə bilər bəli deyilə bilər indi deyəcəm digər müəlliməmiz hazırlaşsın idarə olunmadan sual deyəcəm təşəkkür edirəm müəllimə. Mən təşəkkür edirəm. Qumru xanım, meyyarlardan da zəhmət olmasa suallar verin də onları da təkrarla. Necə? Yəni, meyyara uyğun keyfiyyət göstəricilər, təsvir edin. Plan mövzuya uyğun, məsələn, keyfiyyət göstəricisini təsvir edin. Deyəcəm. Qumru müəllim. Müəllimlə, bir dəqiqəm gözləyək, ay müəllimlər. Səsləri bağlayaq. Refleksiya müəllim qiymətləndirmədir bunun əsası. Bəli, bəli, refleksiya qiymətləndirmə. Doğrudur. Müəllimlər, xahiş edirəm sizdən səsləri bağlayaq. Çünki səs eho verir, vallahi eşitmək olmur. Ona görə yoxsa deyərəm danışaq, əyani də gəlmədisə sizin qrup əyani gəlsəz, onun şərait yaradardım. Afaq müəllimə, səsim gəlir sizə. Afaq müəllimə. Yaxşı, heç sual cavab götürmədim. Afaq müəllimə, təqdimatınızı götürmüşəm müəllimə? Bəli, müəllimə, götürmüşəm. Yaxşı. Siz zəhmət olmasa mənə deyə bilərsinizmi? Rubriklər neçə hissədən ibarətdir? Rubriklər 3 hissədən ibarətdir. Bəli. Hansılardır? Yadımdan çıxıb gəlmədi. Meyarlar. Keyfiyyət göstəricilər. Ay müəllimə. Hə, meyar. Keyfiyyət göstəriciləri. Meyarlara keyfiyyətin səviyyəsi, keyfi meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Müəllimə, mən o meyarlara müvafiq falan onu başa düşmürəm də, onu bənzər o dərsdə olmamışam. İzahı da atacağım, xahiş edirəm. Atdığım hamısına baxın, yenə də deyəcəm. Yaxşı, müəllimə, siz bizə, Afaq müəllimə, zəhmət olmasa əvvəla siz bunları izah edin bizə. Sonra da məni izah edin. Müəllimlər, xahiş edirəm səsləri atmayaq. Mən bağlayıram, açırsız axı, olmaz axı belə. Buyurun, Afaq müəllimə. Müəllimə, onu siz yenidən izah edə bilərsiniz. Çünki onu hər dəfə əzbərləyirəm, sadəcə yenə yadımdan çıxır. Tamam, baxın, izahı atacağım, mütləq baxın müəllimlər. Qrupa ayrı-ayrı linklər də atıram, xahiş edirəm, hamı baxsın. Gəldik rubriklərə. Rubriklər nədir? Rubriklər əvvəl onu deyək ki, formativ qiymətləndirmənin ən geniş yayılmış üsullarından biridir. Rubriklər bələdçi rolunu oynayan bir qiymətləndirmə cədvəlidir. Rubriklər ümumilikdə şagirdlərə bələdçi rolunu oynayır və hansı qiyməti nəyə görə aldığı şagirdlər üçün aydın olur. Rubriklər 3 hissədən ibarətdir. Birinci hissəsi meyarlar, ikinci hissəsi keyfiyyət səviyyələri, üçüncü hissəsi meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Rubriklər neçə hissədən ibarətdir? 3 hissədən. Meyarlar, keyfiyyət səviyyəsi, meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Belə desək, qaranlıq qalar. Keçək izahına. Birinci gəlir meyar. Meyar nədir? Biz sizlərlə dedik ki, qiymətləndirməni nəyə saysan apardıq? Ölçü deməkdir. Meyar ölçü deməkdir, doğrudur. Qiymətləndirməni nəyə saysan apardıq? Qiymətləndirmə meyarlarına. Meyar nədir? Meyar odur ki, biz şagirdlərimizdə nəyi qiymətləndirəcəyik? Məsələn, əməkdaşlığını, yoxsa sual-cavabda iştirak etməsini, yoxsa fikrini mənə ifadə etməsini nəyi qiymətləndirəcəyik? Bizim meyarımız hansıdır? Meyarda öz başımıza demirik də, indi başa düşək deyə nümunə üçün deyirəm. Meyarımızı da məqsədə görə müəyyən edirik. Meyar odur ki, biz şagirdlərdə nəyi qiymətləndirəcəyik? Məsələn, deyirəm ki, mühakimə xarakterli esse yazmasını və ya fikrini əsaslandırmasını, argument gətirməsini. Meyar odur ki, biz onlarda nəyi qiymətləndirəcəyik? Sonra keyfiyyət səviyyəsi. Keyfiyyət səviyyələri hansılardır? 4 keyfiyyət səviyyəmiz var. Qeyri-kafi,
Kafi, yaxşı, çox yaxşı. Deməli, birinci meyarımız idi. Meyar nədir? Meyar məqsədə əsasən müəyyən etdik. Meyar oldu ki, biz şagirdlərimizdə nəyi qiymətləndirəcək? Əməkdaşlığını mı, sual cavabda iştirak etməsini mi, nəyi qiymətləndirəcəyimizdir? Keyfiyyət səviyyələrimiz isə 4 keyfiyyət səviyyəmiz var. Qeyri-kafi, kafi, yaxşı, çox yaxşı. Və üçüncü hansı hissəsi gəlir? Rubrikda üçüncü hissə gəlir. Meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri odur ki, hər hansı bir şagirdə, məsələn yazmışam qeyri-kafi, yazmışam çox yaxşı, yazmışam məsələn yaxşı və ya kafi, nəyə görə onu yazdığımı meyarıma görə təsvir edirəm. Məsələn, deyirəm ki, şagird fikrini sərbəst şəkildə əsaslandırır, argument gətirir, mühakimə xarakterli esseni yazır. Bu şagirdə neçə düşür? 5 düşür. Yəni, qeyri-kafi rəqəmdən istifadə etmirik də. Yəni, üzr istəyirəm, burada biz qeyd edirik ki, çox yaxşı. Deyirəm, məsələn, şagird fikrini əsaslandırır, argument gətirir, mühakimə xarakterli esseni sərbəst yazır. Edir də, görsünüz nə köməkliyimlə etmir, nə belə deyək, çətinlik çəkərək etmir. Bu şagirdə neçə düşür? Çox yaxşı, 5. Mən bu sadaladığımı hansı hissədə dedim? Mən bu sadaladığımı üçüncü hissədə dedim. Üçüncü hissə hansı oldu? Meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Yəni, şagirdimə, məsələn, qeyri-kafi demişəmsə, onu deyirəm, məsələn, prosesdə iştirak etmir, necə edir və ya mənim köməyimlə iştirak edirsə hansı səviyyədədir. Biz onu artıq keyfiyyət səviyyəmizə uyğun olaraq təsvir edirik. Təsvir edirik və üçüncü hissəmiz də adlanır meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Rubriklər ona görə deyirik ki, üç hissədən ibarətdir. Birinci hissə meyar. Meyarımız o nədir? Dedik qiymətləndirməni, qiymətləndirmə meyarlarının əsasını aparırıq. Meyarımızı məqsədə əsasən müəyyən edirik. Meyar odur ki, biz şagirdlərimizdə nəyi qiymətləndirəcək? Sual cavabda iştirak etməsini mi, fikrini əsaslandırmasını mı, argument gətirməsini mi, nəyi qiymətləndirəcəyəm? Bunu da meyarımıza görə müəyyən etdik. İkinci keyfiyyət səviyyəsi. Keyfiyyət səviyyələrimiz qeyri-kafi, kafi, yaxşı, çox yaxşıdır. Üçüncüdə də mən təsvir elədim, yazdım. Necə adlandı? Adlandı meyarlara müvafiq keyfiyyət səviyyəsinin təsviri. Aydındır. Burada deyir, şagirdlərə aydın olur ki, nəyə görə qeyri-kafi alıbdır, nəyə görə çox yaxşı alıbdır. Hətta müəllimin meyarı düzgün olsa, şagird meyardan narazı olmaz. Çünki müasir təhsildə bugün şagirdə sən neçə aldın deyə yanaşmamalıyıq. Bugün sən nəyi öyrəndin, bugün sən nəyi bacardın deyə yanaşmamalıyıq. Hansı bilik bacarığı vərdişlərə gələndiyini, həmçində məlumə rubriklərdən formativ qiymətləndirmədə istifadə edir. Analitik və holistik olmaqla iki hissəyə bölünür. Bəli, növə bölünür hissədə üçdür. Aydın oldu mu müəllimə? Bəli, müəllimə, çox sağ olun. Yaxşı, analitik holistik rubrik nədir bəs? Burada lövhə paylaşamıram müəllimlər, ona görə yazanmadım. İndi izahını bir də atacam qrupa. Buyurun. Analitik rubrik adından da gördüyüm sanki analizdə, yəni bütün meyarlara əsasən şagird qiymətləndirilir. Ancaq holistikdə isə bir meyar əsasında şagird qiymətləndirilir. Bəs sinif fəaliyyətlərində hansı daha yaxşıdır? Sinif fəaliyyətlərində analitik rubrik müəllim. Bəli. Müəllim tədqiqatçı olmalıdır deyəndə nəyi nəzərdə tutur? Müəllim tədqiqatçı olmaq dedikdə, yəni şagirdin daimə fəaliyyətini izləməli, tutaq ki, məsəl üçün ondakı irəliləyişi, geriləməni vaxtında bilməli, daha sonra... Yəni, araşdırmalı, görsün hansı şagirdə, hansı şəhərdən, kənddən, rayondan, qəsəbədən gəlir, hansı ailədən gəlir. Ailədən gəlir. Ay, sağ olun, tədqiqatçı olub araşdırmalı. Yəni, şagirdə hər tərəfli, yəni həm dərs fəaliyyəti zamanı, həmçində məsəl üçün onun ailəsi kənardan, yəni hər bir baxımdan araşdırmalı. Ay, sağ olun, müəllim hər yerdə müəllimdir, eyni ilə araşdırmalı, doğrudur. Empatiya nədir bəs? Empatiya odur ki, yəni özünü qarşındakı şəxsin yerinə qoymaqda, onun belə deyək də, onu anladığını ona nümayiş etdirməkdə ən çox buzqıran strategiyalarda daha çox istifadə olunur. Buzqıran strategiyaları nədir?
Buzqıran strategiyaları odur ki, məsəl üçün, bu bullinglərin qarşısını almaq məqsədi ilə istifadə olunur. Və bu, burada məsəl üçün deyir ki, bugünlərin, keçmişin, bugünün və gələcəyin haqqında fikir söylə. Yəni ki, şagirdlərin özü haqqında məlumatları, özləri haqqında bilikləri paylaşdıqda, sanki ətrafdakilərə onları, belə deyək də, özü haqqında məlumat verməklə, elə bir ki, qarşısındakinə başa düşdüyünü, öz bilgilərini paylaşır. Bəli, soyuqluğu aradan götürür, buzları sanki əridir, soyuqluğu aradan götürülməsinə nail olunur. Doğrudur, doğrudur. Yaxşı, xaotik səs küyün olması normaldır, yoxsa işgüzar səs küyün olması normaldır? İşgüzar səs küyün olması normaldır, ancaq xaotik səs küyün olması da normal deyil. Bəs yaxşı, xaotik səs küyün olmaması üçün nə etmək lazımdır? Proaktiv müəllim olmaq, yəni ilin əvvəlindən gözlənti, qayda prosedurları vaxtında təşkil etmək lazımdır ki, yəni sinifdə belə bir hallar baş verməsin. Yəni ki, müəllimin qaydası, proseduru, gözləntisi, hər bir şey yerində qaydasında olduqda və müəllim sinifdə əl almağı bacardıqda, yəni xaotik təşkil o qədər də yol verilmir. Qaydalar yəni, kim tərəfindən hazırlanır? Qaydalar müəllim və şagird tərəfindən hazırlanır. Yəni, şagirdlər o qaydaların hazırlanmağında iştirak etdikdə, onlar üçün bir növ o qaydaları tətbiq etməkdə, o prosedurları yerinə getirməkdə onlar üçün daha maraqlı olur. Və qaydaların sayını çalışmalıyıq ki, çox etməyə, çünki çox olduqda onu yadda saxlamaq və onu icra etmək təbii ki, uşaqlar üçün artıq çətin olur. Yəni, ən azı 3, ən çox isə 5 qayda tətbiq edilsə daha məqsəd uyğun hesab olunur. Ay, sağ olun. Minnətdaram müəllimə. Var olasınız. Siz sağ olun müəllimə. Siz var olasınız. Çox sağ olun. Buyurun, buyurun. Təşəkkür edirəm. Arzu müəllimə, davam edək. Qumru müəllimə, axşamınız xeyir. Skafor dikdədi onu deyərdi sizə zəhmət. Gəlin deyək. Yaxşı, gəlin deyək. Arzu müəllimə, üzr istəyirəm. Bircə saniyə deyim, davam edək sizinlə. Skafolding nədir? Skafolding körpü nərdivan rolunu oynayır. Skafolding uşağa göstərilən dəstəkdir, yardımdır, müvəqqəti dəstəkdir, yardımdır. Və skafolding kim olar? Skafolding təkcə müəllim olar, yoxsa birikli biri də olar? Müəllimlər, skafolding istənilən biri olar, amma təcrübəli istənilən biri. Skafolding istənilən biri olar, amma təcrübəli istənilən biri. Skafolding uşağa göstərilən dəstəkdir, yardımdır, körpü nərdivan rolunu oynayır. Uşağa bir növ kömək edir. Körpü nərdivan nə edir? Bizə müəyyən bir müddətdə bir yeri keçməyimiz üçün kömək edir. Eyni ilə skafoldingdə uşağa göstərilən dəstəkdir, yardımdır. Və müəllim qruplarla iş formasında da skafoldingli etməyi bacarmalıdır. Bundan əlavə də skafoldingdə müvəqqəti olur. Skafolding daimi olmur. Və skafolding birbaşa uşağın əvəzinə bir işi özü etməməlidir. Sadəcə uşağa dəstək olub, uşaqla birgə etməlidir. Aydındır fikrim. Çox sağ olun. Siz sağ olun. Arzu müəllimə, səsim gəlir sizə. Müəllim, axşamınız xeyir. Xoş gəlirə bilərəm. Deyin, deyin keçək. Mən elə yeri düşmüşkən skafoldinglə fasilitatorun rolu nədir? Yəni fərqləri nə oxşar? Bəli, bəli. Skafolding daha geniş, gəlin deyək. Skafolding müəllimlər daha geniş bir anlayışdır. Belə deyək də, skafolding geniş bir anlayışdır. Həyatda da tətbiq edilə bilər. Amma fasilitatorluğu həyata keçirən müəllimdir. Skafolding həyatda da olur, istənilən biri olur. İstənilən biri də təcrübəli biri. Məsələn, birikli sinif yoldaşı, təcrübəli bir belə deyək, dostu, yoldaşı, hər hansı istənilən biri, yetər ki, təcrübəli olsun. Amma fasilitatorluq edən müəllimdir. Fasilitator da bələdçi rolunu oynayır, prosesi idarə edən şəxsdir. Fasilitator tədrisdə olur, müəllim olur. Amma skafolding istənilən biri olur, əlbəttə təcrübəli istənilən biri olur. Aydındır fikrim. Müəllimə, bir də ki, bu Vygotskinin yaxın inkişaf nəzəriyyəsində skafolding yer alır. Yoxsa
Necə? Skafolding. Çox sağ. Yəni fasilitator yoxsa skafolding dedik? Yox, yox. Skafoldingdir müəllimə. Vygotskinin yaxını Vygotski ümumilikdə sosial inkişaf nəzəriyyəsinin müəllifidir. Öyrənməni zonalara ayırır. Zona 2-də də skafolding olur. Fasilitator yox, skafolding orada yer alan bir prosesdir zona 2-də. Zona 2-mizdə yaxın inkişaf zonası adlanır. Yaxın inkişaf zonası da yüzdəyə də qeyd olunur. Öyrənmənin baş verdiyi zonadır. Aydındır mı? Çox sağ olun müəllimə, var olasın. Siz sağ olun, minnətdarım. Arzu müəllimə, davam edək. Yorulmamısınız ki, müəllimlər? Sonra öyrəşəsiniz, gecə olanda dərs üçün darıxasınız. Arzu müəllimə, səsim gəlir. Arzu müəllimə. Müəllimlər, buradasınız mı? Buradayıq. Ənə, buradayıq amma. Bəli, bəli, buradayıq. Müəllimə, o qədər gözəl oluyum. Sən yorulmuruq. Təşəkkür edirəm, yorulmayın müəllimlə. Yorulmayın müəllimlə. Səsləri bağlayaq, zəhmət olmasın. Vəfa müəllimə, davam edək. Siz eşitmirsiniz. Arzu müəllimə sizə cavab verir, siz eşitmirsiniz. Arzu müəllimə, buradasınız. Arzu müəllimə. Məlumə deyir, buradayam, eşitmirsiniz? Yox, səs gəlmir vallah mənə. Arzu müəllimə. Biz eşidirik. İnanın Allaha gəlmir. Arzu müəllimə. Qumru müəllimə. Qumru müəllimə, Arzu müəllim sizi eşidir, amma siz eşitmirsiniz. Vallah gəlmir, indi atanda görəcəksiniz. Bilmirəm, məlumə, niyə görəcəksiniz? Müəllimə, mən də eşitmirəm. Müəllimə, hamıya gəlir. Mən də eşitmirəm. Müəllimlə, bir dənə səsləri bağlayın görək. Arzu müəllimə. Arzu müəllimə, vallah mən səsiniz gəlmir sizin. Müəllimə, olar məndən sual cavab eləyəsiniz. Məndən heç sual cavab eləməyib. Siz bircə dəfə gəlin. Amma Arzu müəllimə səsini mən eşidirəm. Vallah mən eşitmədim. Gəlmir. Müəllimə, çıxın zəhmət olmasın. Yenidən qoşun. İndi atanda görəcəksiniz. İnanın Allaha gəlmir. Bir dəfə sual cavab götürdüyüm müəlliməmiz kimdir? Zəhmət olmasa. Mən Samirə müəllimə, Elşən adından qoşulam. Yaxşı. Sonra digər. Yaxşı, gələcəm. Sabah da sual cavab salacağam. Özlə onda başlamayacağıq. Çalışacağam. Tez başlayaq. 9-a salım ki, elə hamıya bu vaxt dərsən uyğun olur. Çünki bugün sayda gördüm ki, yaxşı qoşulmuşdur hər kəs. Yaxşı. Elşən adı ilə qoşulam Samirə müəllimə. Davam edək müəllimə. Edək müəllimə, buyurun. Müəllimə, siz zəhmət olmasa deyə bilərsiniz ki, fasilitator kimdir? Fasilitator müəllimdir. Sinifi təşkil edən müəllimdir. Fasilitator müəllim şagirdlərə istiqamət verən müəllimdir. Fasilitatorluq, yəni müəllim orada əmr verən bir müəllim kimi deyil, şagirdlərlə bir yerdə işləyən müəllimdir. Ay, sağ ol. Onlara yol göstərən, istiqamət göstərən, bələdçi rolunu oynayan, prosesi idarə edən bir şəxsdir. Doğrudur. Müəllim tədqiqatçı olmalıdır deyəndə nəyi nəzərdə tuturuq? Müəllim tədqiqatçı olmalı deyəndə müəllim sinifdə daim araşdırma aparılmalıdır. Bu şagirdlərin oxumağı ilə də bağlı ola bilər, irəliləməsi, geriləməsi ilə də bağlı ola bilər və dərsdən kənar ailə vəziyyətləri ilə də məşğul ola bilər, yəni ki, maraqlana bilər. Hər kəsin, necə deyim, vəziyyətini maraqlanmalıdır. Yəni ki, bəzi məsələlər olur ki, yəni şagirdi başa düşməlidir, empatiya qurmalıdır. Əgər müəllimin dərsdən kənar bu vəziyyətləri bilmirsə, onda müəllim şagirdlə heç bir empatiya qura bilməz. Ay, sağ olun. Sizi sevməyən şagirdiniz olsa nə edərsiniz? Müəllim çalışmalıdır ki, şagirdlərə özünü sevdirsin. Əgər müəllim özünü buna nail olubsa, deməli dərsini də, onun keçdiyi dərs də şagirdlər tərəfindən sevilir. Əgər hər hansı bir şagird tərəfindən sevilmirəmsə, çalışaram ki, yəni özümü sevdirim. Bəli, o şuan qəlbini insan sevmədiyi birindən heç nə öyrənə bilməz. Əvvəla biz özümüzü sevdirməliyik. Özümüzü sevdirməklə yanaşı, fənnimizi sevdirməliyik. Hiperaktiv şagirdiniz var Samirə müəllimə sinifinizdə. Bəli, müəllim. Hər dəfə sinif yığanda, götürəndə həmişə hiperaktiv şagirdlərim olur. Onlar necədir da mənim hiperaktiv şagird? Necədir? Ona hansı üsullardan istifadə edirsiniz?
Hiperaktiv şagirdler deməli hərəkətli şagirdlərdir. Bunlar ən çox xoşlayırlar rollu oyunlarda iştirak etməyi. Ən çox onlar daha elə bil ki özlərini görürlər, sevinirlər bu üsullarda istifadə edəndə, sinif küçülərində, ondan sonra mən kiməm üsulundan istifadə edəndə. Ümumiyyətcə belə aktiv ders aktiv qurulanda onlar daha məmnun olurlar. Şagirdiniz sizə həddən artıq sual versə nə edərsiniz? Mən sual verməni mən ümumiyyətcə inkişaf edici bir necə görürəm. Yəni ki, bu uşaqda inkişaf var ki, bu uşaq sual verir. Hər uşaqda sual vermə qabiliyyəti olmur. Amma uşaq sual verirsə, o mənim daha çox xoşuma gəlir. Yəni, dərslə bağlı. Amma dərsdən kənara çıxılan sualları, artıq mən onlara deyirəm ki, dərsdən sonra bunu izah edərəm sizə. Dərsdən əlavə bir sual verirsə. Bəli, amma xoşuma gəlir uşaq sual verəndə mənim. Bəli, biz qeyd edirik ki, müəllim təlimlə, iş prosesi ilə bağlı olmayan davranışın qarşısını almalıdır. Təlimlə, iş prosesi ilə bağlı olmayan davranışın qarşısını alın nədir? Bir də görsünüz, söhbət gedib hara çıxır. Deyir, xüsusi müəllim strategiyalarında da var ki, müəllim təlimlə bağlı olmayan davranışın qarşısını tez almalıdır. Yəni, o vəziyyəti aradan qaldırmalıdır. Tədrislə bağlı sual ola bilər. Çünki interaktiv dərs sistemidir. Şagirdlərin aktiv olduğu bir dərs sistemidir. Bəs şagirdiniz sual verir, cavabını bilmirsiniz. Onda nə edərsiniz? Belə hallarla da, yəni ki, müəllim daim çalışmalıdır ki, ümumiyyətcə öz sənətində peşəkar olsun, hər bir sualın cavabını dərslə bağlı olsun. Amma müasir bu təlim üsullarında, yəni ki, o qədər belə, necə deyim, yeniliklər var ki, həqiqətən yəni, ola bilsin ki, o şagirdin verdiyi sualı bir cavabını tapmaya bilək, o uşağın sualına cavab verməyə bilək. Onda yəni belə cavablandıraram ki, araşdıraq, hamımız araşdıraq, mən də araşdırırım. Yəni şagirdlər bilsinlər ki, ümumiyyətcə bu sertifikasiyada onsuz da mənə elə gəlir ki, elə bir uşaq bilmədi ki, onun müəlliminin hazırlaşdığını bilməsin. Hər bir sinif də bildi, valideyn də bildi ki, müəllimlər hazırlaşır. Yəni, bu artıq adi bir haldır. Şagird də bilir ki, müəllim araya bilər, araşdıra bilər, müəllim tədqiqat apara bilər. Yəni, o suala belə cavab verə bilərim ki, siz də araşdırın, mən də araşdırım, səhər bunu bir yerdə cavablandıraraq. Sertifikasiya üçün onda xüsusi bir hazırlığa qoşulmuşsunuz? Qoşulmuşdum, bəli. Yəni, bunu demək olmazmı ki, müəllim? Yəni ki, ödənişli təsdiq. Olmaz. Yox, yox. Ona görə bilirəm, əslində normal bir halda sadəcə deməyək də olmaz, demək olmaz. Baxın, yəni burdan sual tutub deyəcəklər, sertifikasiya üçün xüsusi hazırlıqlara qoşulmuşuz. Xeyr, biz bilirdik, öyrəndik, öhdəsindən gəldik. Belə deyək də, əslində yenilikdir. Mən burada heç bir müəllimə pis sərt yanaşanmaram, qətiyyən. Çünki yenilikdir. Gərək bir şey tətbiq oluna ki, onu bilək. Bilim adamı deyirik ki, tətbiq etmədən onu bilək də, yəni tətbiq edərək, məsələn, növbəti tədrislərində artıq bunu hər bir müəllim biləcəkdir. Bir tərəfdən xeyri var da, hər bir müəllim bunu biləcəkdir, tətbiq edəcək. Əslində sevindirici bir haldır. Yaxşı müəllimə, siz zəhmət olmasa deyə bilərsiniz. Müəllim, özür istəyirəm, bir şey deyə bilərəm. Bəli. Deyim mənim. Məlimə, mən də sertifikasiya ərəfəsində Coşqun Namazov Akademiyasına Günayx müəlliməyə qoşulmuşdum. Bəli, bizim müəllim. Niyə qoşulmuşdum? Ədəbiyyat dərslərim mən çox xoşuma gəlir. Bəli, bir də ki, kiminsə sual cavab eləmək, yəni ödənişli yox. Məsələn, canlı açırdı, biz də qoşulurdu. Bəli, kampaniya dərslərimiz də olur. Bəli, mən savadlı insanla müzakirəyə girməyi çox sevirəm və mənə çox yaxşı təsir elədi. Bir sıra belə deyim də, bir sıra məsələn yeni informasiyalar axtarıb öyrənmişik. Yəni, xüsusi bir hazırlığa qoşulmamışıq da, öyrənməliyik, müəllim tədqiqatçı olmalıdır, araşdırmalıdır. Deyə bilərik ki, xüsusi bir sıra informasiyalar araşdırıb yeni informasiyalar öyrənmişik. Yəni, xüsusi bir hazırlığa qoşulmamışıq da, fikrim aydındır sizə. İnformal kimi demək olardı, özümüz öz üzərimizdə işləmişik. Bəli, bəli, özümüz işləməliyik. Yəni, xüsusi bir hazırlığa, Floridildə deysəm, ödənişli bir hazırlığa qoşulmamışıq. Başa düşdünüz nə demək istəyirəm? Bəli, bəli. Yaxşı. Samirə müəllimə, siz zəhmət olmasa sizə belə bir sual deyəcəkdim bircə saniyə. Aha. Deməli, açıq dərsdə iştirak edirsiniz. Görürsünüz ki, həmkar yoldaşınız deyir ki, filan şagirdim gəlməyib deyə bugün. Bu gəlsə o necə gözəl cavab verərdi. Niyə yoxdur bugün Həsən, o gəlməyibdi. Həmin həmkarınıza münasibətiniz necə olardı?
Məlim, istəyirsiniz biraz şey gəl, qoy mən başa düşdüyüm kimi sizə sualınızı təkrarlayayım ki, mənim açıq dərsimdir. Həmkarım da mənə İran dili. Siz həmkarınızın açıq dərsindəsiniz. Görürsünüz ki, həmkarınızda bir yoldaşının adını, sinifdə olan bir uşağın adını çəkir. Ki o gəlsəydi daha yaxşı cavab verərdi. Bu o yoxdur bu günlərim. Səsim gəlir sizə Samirə müəllimə. Gəlir, eşidirəm müəllimə. Aha. Hə, başa düşdüm sualınıza. Deməli müəllim, orada dərs zamanı uşaqların yanında heç bir irad bildirməzdim. Çünki müəllimlərin etik davranış qaydalarında var ki, müəllimlər iradları açıq olmalıdır. Yəni bir-birlərindən səhvləri qəbul edib öz səhvlərindən nəticə çıxartmalıdırlar. Amma dərsdən sonra, yəni mən bildirərəm ki, biz bərabər imkanları qorumalıyıq. Hər bir şagird üçün, yəni ki, bərabər yanaşmalıyıq. Sizin o ad çəkdiyiniz uşağın adına görə bu uşaqlarda qapalı düşüncə formalaşır. Yəni sizin onun sinifdə adını çəkməyiniz məncə doğru olmadı. Ay sağ ol. Bəli, səmimi, empatiya. Biz müəllimlərin bacarıqlarından biri də empatik olmağı bacarmalıyıq. Və burada mədəni davranış, etik davranış qaydasına əsasən müəllim iradları, tənqidi fikirləri qəbul etməlidir. Və biz burada həmin həmkarımıza lazımı şəkildə bildirməliyik ki, biz sinifdə bərabər imkanları gözləməliyik. Onunla sonra, daha sonra əlbəttə şagirdlərin içərisində deyil. Biz sinifdə bərabər imkanları gözləməliyik. Bir şagirdi digərindən seçməməliyik, ayrı seçkilik etməməliyik. Orta səviyyədə olan şagirdinə də çalış gətirsən yuxarı səviyyəyə. O zaman o müəllim birbaşa o şagirdi axtarırsa, bərabər imkanları pozur. Həmçinin müəllim burada bərabər imkanları gözləmir. Biz burada bildirməliyik ki, şagirdlər arasında ayrı seçkilik etmək olmaz. Bir şagirdi digərindən seçməməliyik, bərabər imkanları gözləməliyik. Və bunu da uyğun şəkildə həmin həmkarımıza bildirməliyik. Aydın.